Sonra ekranı verme hatta ya sana. Ekranı verme abi. Ekranı gitme abi. Gel gel. Gel. Gel başladım. Salam dostlar, hoş gördük hər birinizi. Çoxdan da canlıda yoxuq. Dedik bugün bir canlı çək. İnşallah ki canımız yaxşı anlar. Bugün canlıda şapulov hazırlayırıq. Amma bugün biraz fərqli formada hazırlayacağım şapulovu. Toyuqla hazırlayacağım, bütöv toyuqla. İnşallah ki yaxşı çıxar. Ne gelir dedim, ben baştan. Bizim adamlar yığılsın da biraz. Onsuz da giren baştan bakacağız. Bugünlerim, ben 2 kilo şapovun düğüsünü dəmləyirəm. 2 kilo düğü, bir ədəd toyuq, 200 gram ərik qurusu, 200 gram da bişmiş şabalıt. Bir de 1 kilo yarım soğan lazımdır. İlk önce toylu sobaya koyun. Ben de salamlaşım. Salam değerli izleyiciler. Herkes hoş gördük. Bildiğiniz gibi bizim kanalımızda diğer halklar da var. Rus dilli halklar da var. İngiliz dilli halklar da var ama ben onlara hürmet mənasında yalnız Rus dilinde deyebileceğim. İngiliz dilinde izah edebilmeyeceğim. Ve video kurtarandan sonra onlar için de tercüme edeceğim inşallah. Tanrıyan kurtarandan sonra. Здравствуйте, дорогие наши зрители, дорогие наши подписчики. Всем спасибо за то, что вы на данное время на нас смотрите, наш прямую передачу. Сегодня Günel будет приготовить шахплов, азербайджанский традиционный из традиционной кухни. Это шахплов. Шахплов у нас готовится из этих ингредиентов. Это у нас рис. Рецепт я вам говорю. У нас нам нужен рис, здесь 2 килограмма, курага, понады, растительное масло, потом лук, 1 целая курица, потом, это на русском я забыл, каштан, как это называется, не знаю. Извините, я забыл. Еще лаваш, томат и все вроде. Процесс приготовления вы сами увидите. Еще сливочное масло. Değerli dostlar, kısa da olsa rəylərinizi okudum. Hamınızı yine hoş gördüm. Güzel sözler için hamınıza teşekkür ederim. Var olun qalası. Allah sizleri korusun. Başlayayım, yemeğimizi hazırlayayım. 2 adet sarımsağı. Ay, şu yandan ucun çisnok. Hırda hırda doldurayım. Заранее я говорю, что я на русском школе нигде не учился. Это у меня самоучка из словаря. Я это говорю, потому что некоторые наши зрители, некоторые подписчики говорят, не мучай себе, лучше говори на своем языке.
А я с уважением хочу, чтобы на русском языке тоже объяснить, что мы готовим. Самое главное, что когда я объясняю. Поэтому никто не писал, что вот на русском не понимаешь, не можешь нормально разговаривать, поэтому не пишите. Bir horek kaşığı mayoneze, bir de sarımsak ezdim. Öten videolarımızda tuz. Ay bu Güney burada desin ama resepti. Hayaller zayıfladı ki sizden ötürü ölüyorum Allah hakkı. Can, can, kurban olurum. Xeyir xan, teşekkür edirəm sizlərə. Var olun. Hər biriniz mənim üçün çox dəyərlisiniz. 2 çay qaşığı pul biber. Bu qırmızı istiyot, amma acı istiyot deyil. Şirin istiyotu biraz gözəllik verir. Acıda salikör. Biraz da duru yağ. Değerli izleyiciler, kameranın əsməyinə görə üzülü sayın. Bugün biləyimi gücə salmışam. Kameranızı zorla saxlayıram əlində. Əlim əsir. Bir çox bölgələrdən yazırlar, hamı salamlayır. Bütün bizi izləyən, dünyanın hər bir yerini izləyən izləyicilərimizin hamısına salam göndəririk. Amma üzülü sayın, hal-hazırda yemək pişmə prosesində biz hamıya salam göndərə bilməliyik ayrı-ayrılıqda. İndi yemək pişəndən sonra inşallah canlı yayının axırına kimi qalsaz yemək süfrəsində bir çox izləyicilərimizlə salamlaşacağıq və onların yazdıqları rəylərini hamısını oxuyacağıq və inşallah ki onlara da salam göndərəcəyik. Toyğun hər yerinə çəkirik hazırladığımız bax bu qarışımı. Hər yerin bərabər şəkildə vururuq. Tamatı qızarana yaxın vuracaq. Buyuruq soğuya. Soyuq qızarana kimi soğanı doğrayıram. Soyuq
Bir sonraki izleyiciler yazmış için video bulanmış görsənir. Əllərinizə sağlıq, Lamiye xanım yazıbdır. Çox sağ olun, Lamiye xanım. Amma nədənsə də biz 3-4 gündür ki canlıya çıxmaq istəyirdik. Ona görə də internet yəni çox zəif olduğuna görə çıxa bilmədik. Yox, internet zəif. Yox, internet zəif, doğralıqdır. Gəlim. Neçə gündür ki internet zəif olduğuna görə çıxa bilmirdik. Bu günləri biraz yaxşılaşmışdı internet, ona görə yuxarıdakı deyilməcədə, amma yenə də zəif imiş. Üzülür sayas. Yani bacak tərpətmək, suyu tərpətməyəndə bulanıqlığı itirməyəm. O neysə qoymaq olmaz sanır. Ha? Ştatifi böyüm. Yüzdən ştatifi böyüm ki. Ştatifi arada fırlayayım. Lazım olan yere sen deyersin fırlayarım. Ben tabi bu ştatifi böyüm mü? Düşürüm. Salam dostlar, akşamınız xeyir. Margaret Chandler yazır ki, salam gözəl ailə, necəsiniz? Çox sağ olun. Bangalore, Kota. I love you from America. Hello, Bangalore. Dəniz ürəkindədir. Sonra, kalp krizi. Kaldı kırık kız. Salam. Aleyküm salam. Kaldı kırık kız. Aynur'a İsmailoğlu'na öğretiyorum derim. Azer Abbas. Abbasov. Üreğim Bartın yazıp. Zeynep Mehmetov. Akşamınız xeyir. Ay gülüm. Hoş gördük. Hemşe bəzəkdə ay gülüm. Amin. Hoş gördük. Çok sağ olun derim. Vagif Allah bey deyir, əllərinizə sağlıq. Yox, aramaz da soğun gözümü çatdım. Açdım mı? Mənim danışdığım söz gəlir. Dəyəli izləyəcəm, mən burada rəy oxuyuram. O rəy, mənim səsim sizə gəlir. Sonra
Əziz Seyfiyan, ikinci salam, xoş gördük bacı. Bəyəniniz yazdı, maşallah, hər dili bilirsiniz. Göz deyilməsin, çox sağ olun. Önər Nisə yazıcı, axşamınız xeyirli olsun, gözəl ailə. Hər vaxtınız xeyir. Bizim qapını da sürdüm, çıxdım. Sonra Elnur Retroyalı dostlar dəstək olun. Çox sağ olun, qardaş, siz bir daha edin. Həməşə o Elnur Retro elə yazır. Çox sağ olsun. Yox, Sahilə Hüseyin abla, salam, əllərinizə sağlıq. Çox sağ olun. Amir Həsənov, axşamınız xeyir, gözəl mehriban ailə. Yabaxtınız xeyir. Zeynəb, anlamına görə, yalı ki, Kaşdan. Əvvəl Kaşdan dedim, bir anlıq yadıma çıxdım. Şamalı Kaşdan. Laysa Soyki Az, salam, aleyküm salam. Abis Məmmədov, mənim də ad günümdür. Ay, təbrik edirik. Doğru. Gülüdür. Mənim də adım Gülüdür. Hə, Gülüdür. Evrim ad günümdür yazdım. Tabi ya. Üzürlü sayın, çoğu gözümü ayıstırıp görebilmem ya. Biraz baştan okuyacaksın. Sonra bir nefer adı okuma olmuyor. Krip dersen ibrit dinlerdi. Ya o kenaraz vasfiyiz ben o ve İzrail. Spasik olamadım da ya. Öner Nisa yazdı Güneyel Bacı. Partukunu taktısa nəsə dadlı bir yemək pişirəcək. Buyurun, kim yaxın atsa qonağımız olsun, gəlsin. Margaret Chandler yazdı ki, gözəl, gözəllər, gözəli, günəl bazım, maşallah, bu gün çox gözəlsiniz. Sağ olun, Allah köməyiniz olsun. Xəzər Sərdorov yazdı ki, salam, necəsiniz? Şəmkirim, dəyərli, zəhmətkeş insanları. Buna Yusufli yazdı ki, Allah sizi qorusun. Günay Məlikova, salam, günəl bazı. Salam bacı, salam. Sanır, bu görsənir mi mən yağız atıb olsun? Hə, görsənir. Ocaq da görünür? Hə, ocaq, yəni o baxda burada o qazan görsənir. Əvvəldəki qazan görsənir, yox. Qazan dala çəkin. Mənim soğan mə? Ötəli bəli. Bazar kameranı, ancaq beləsində dur ki, kameranı da bunu kəsin. Dəyərli izləyicilər, internet donur deyə, kameranı tərəf etməliyik. Günəl burada nə lazımdır, izah edəyəksiniz. Mən sizin rəyləri oxuyum, hamısını dedim ona ki. Zəhərə qalq. Toyuq pişənə kimi soğan da burada soğan. Soğançı olsun. Haddu Xucaqulu Əliyev, salam, mən sizi Kürdəxanından baxıram, çox sağ olun. Önər Nisa Ürəkgül çəkinləri, çox sağ olun. Amar Həsənov, salam, necəsiniz, çox sağ olun. Xəyalə Rızayeva, xanım sizdən ötürüb, ömürəm Allah haqqı. Salam. Mən oxudum onu. Əyidə Ömərova, axşamınız xeyir, sizlər çox sevəyik, çox sağ olun. Sülkən Əhmətli, salam günə bazı, gözəlsən, həmişə gözəllikdən. Çox təşəkkür edin. İvan Şipaylov, biraz qıydı, Dayvan Qaspor,
спасибо большое за ваш рецепт, да, и вообще за ваш пример. Хозяйственные бейби, и вас Бог. Спасибо вам огромное, Иван Шпайло, Шипайло. Низами Халилов, салам. Лакин Мишлиден, Мишлиден, салам гönderdim. Tarlan Gulyeva. Добрый вечер, мои дорогие. Большой привет вам из России. Хороший вечер вам. Спасибо вам, Tarlan Gulyeva. İlham, İlhane Hazire, salamlar, akşamınız hayır, sabahınız hayır. Amal Hasanov, sizi gördük, şad olduk, bileksiniz. Çok sağ olun, Allah razı olsun. Pasanova, Pasanova Aksane. Bizim Pasanova, şey, Pasanova değil mi? Ha? Pasanova, ne bahsediyordu? Pasanova. Pasanova Aksane, salam size. Size, biz size çok seviyoruz. Nasıl seviyoruz? Yardımcı çok sağ olun. Ömer Musa rektörlere çok sağ olsun. Ben bu Kasım Oba. Sağ olun. Akşamınız hayır. Her vaktiniz hayır. Raul Brown. Brown. Raula Brown. Good morning from in the room down here. Bu ben sabah söyledim ya da biz ne yapıyoruz da? Good morning Raul Brown. O Rana Sabah, Rana Mekan'a. Günay Melikova, su kalarım ve şeydir, hem de şey güzellikler. Tokalarım var. Tokalarım. Rıyan Musayim. Akşamınız hayır, adaşım, günüm ve... Değerli dostlar, Merkeş, sen benim sözüm kesirin. Hamınıza çok sağ ol deyirəm. Yaxından 3-4 gün olar ki, deyir, saçımı kəstirdim. Belə sol qazaq çox saxlamırdım. Bu dəfə dedim, madə çox uzun olmasa da bir sol qazı saxlayın. Sağ olsun, qızlar da orada saxladılar. Qoyalım bu sayı bizi Bolqaqdan salamlayın. Biz buradan Bolqaqda və gərəklikdə olan bütün insanlara, bizi izləyənlərə hamıya salam göndərir. Amma da sana ürək göndərir, çox sağ olun. Kəmalə Teymurova salam üçün də amamda olsun, aşıların şahı. Çox sağ olun, hamıya olun. Say energy there, both of you and you, we are children. Mənlidir. İstem size salam olsun. Aleyküm salam. Bize salam gönderdik. Amal Hasan'ın Bakı'dan salamlar. Aleyküm salam. Bakı'ya salam gönderdik. Ömer Nisa. Toruk da iri toruk da. Ha. Lamiye ellerine sağlık. Bugün ayrım dostlar. Ben şahkulovu çok farklı formada hazırlayacağım. Ben öz fikrimde tuttuğum. Yakin ki yakışı alınlar.
Birden yazırlar ki, dostlar ki, bu yemek böyle olmamalıdır. Mesela ki, şaklı olur deyik de, bu böyle olmamalıdır. Bunu böyle hazırlayırlar, böyle hazırlayırlar. Ben hemen şey deyirəm ki, yani farklılık eləyirəm. Onsuz da bunu da, o şaklı olur da, o şahsi müəllim Allah rəhmət eləsin, o icad deyirik. İndi biz de yeni... Yeni nesli, biz de istedik nesli de, yadda kalan bir şey olsun. Bu belli bir farklı forma belirleyeceğim. Vasif Nur 71 rehberdi. Sana salam Güney Bazı'nın ellerine sağlık. Yeni her zaman kimi yaratırsan. Tamam, çok sağ olun. Sabine Lütfeliyeva, salam olsun güzel aileye. Aleyküm salam. Tamam. Amal Hasan, ellerinize sağlık. Çok sağ olun. Espektro, English. Yani direkt İngiliz dilinde yazın. Excuse me, Espectro. I am no speak English. Bad speak English. Görebilir miyiz Zehra? Standart ha? Bu belirleşimde Ömer de siyasi bir belirleşim bakanında iştahım atılır daha. Yanında ne yapıyorsun? Günay Melikova, elə bildim levengi edirsiniz. Levengili dostlar, uşaqlar içərisini sevmək üçün bir mən yiyirəm, bir də az da olsa samim deyir. Ona görə bunu biraz fərqli eləmək istərdim. Həmişə istəyirəm levengi eləyəm, uşaq deyir ki, içinə onun qoz doldurma. Qarabağ Azərbaycandır. Sağ ol qardaş. Allah necəsin, ölkəmizi, xalqımızı qorusun. Amal Həsənov, gülüm, hala əllərin qızıldır, qorulmayasın. Çox sağ ol. Naira, dobri vəçir. Murad bəy əfəndiyev. Murad Fuad, əla. Çox sağ olun. Önər insanlar uzun bərkətinizi artırsın, çox sağ olun. Kimləmsin? Həsənzadə məkaniyyət bildirilərdə çox sağ olsun. Naira, Akbabiyyətən Tritkiz, Fasilovam Naira, Orxan Zamanov, Əyəla, Qəşən, çox sağ olun. Hüseynova Afət, salam gözəl, dəyərli ailə, axşamınız xeyir. Hər vaxtınız xeyir. Lamiyyə, bunu bəyə oxumuşdur, əsas olduğu üçün yeməkdən əlavadır. Həsənzadə məkanətdə canlı donur, bayaq zəhərlədim internetə görədir. 4-5 günlük internetimiz çox zəhərliyim, amma burada spitlistə yoxluyuram dərizləyicilər. Yansız, yəni sürət 30 megabitdir. Biz ən sürətli internet işlədirik bu YouTube-a görə. Ən sürətli internet, nəyə görürsünüz, belə çox maraqlıdır. Dəyərli izləyicilər, deməli, iki video bundan əvvəl mən belə bir təşəbbüs ilə sürdüm. Dedim ki, bir avtomobil yığmaq istəyirəm, avtomobil düzəltmək istəyirəm.
avtomobil çox möhtəşəm bir proyektdir, amma biraz bahalı proyektdir. Ona görə də sizin dəstəyinizə ehtiyacımız var. Həmin videoda biz hashtag qoyduq ki, kim istəyirsə də bu avtomobili biz düzəldək, həmin hashtag-i yazsın. Çünki o boyda xərç çəkəndən sonra bir dəki izləyicilərin marağına səbəb olur, yoxsa yox. Hashtag-i çox sağ olsun. O 10 minə yaxın adam yazıbdır. Allah razı olsun, dəstək olursunuz sizə. Həmin avtomobili düzəldəcəyik. Həmin avtomobil pick-up olacaq, arxasında yer olacaq. O avtomobilin biz içində, arxasında mangal, samavar kimi belə bir şey olacaq, düzəldəcəyik. Və 1-2-3 dəfə, 4 dəfə, 5 dəfə belə də şəhərdə yemək bişirib bizim o bizim şəhərimizi təmizləyən xanımlarımıza, analarımıza, Zaporovkada işləyən ehtiyac olanlara da, yəni o, kimin ehtiyacı var yolda görsək, yəni onlara bişirib yemək verəcəyik, belə bir veriş çəkəcəyik. Sonra həmin avtomobili biz çıxadacaq yarışa, uduşa çıxadacaq izləyicilər arasında. İndi xaricdən izləyən izləyicilər deyər ki, biz nə edəcəyik? İndi o, yəni belə deyək də, bu oyunda burada kim kim buradadır, avtomobili aparmaq gücünə malikdir, gəlib aparacaqdır, yəni qalib. Rusiyada olan da qalib gəlsə, xaricdə olan da qalib gəlsə, yəni o avtomobil elə bir avtomobildir ki, onu biz satıb pulunu göndərə bilmərik. Burada adamı varsa da göndərər avtomobili çəklişlə, təntərəxlə, belə bir yaxsa süfrədə açarıq, onu şey verərik, yəni ona təqdim edərik. Amma onu deyim ki, avtomobilin düzəlmə prosesi ən azından 2 ay çəkəcək, çünki çox gözəl, möhtəşəm bir şey düzəldəcəyik. Yəni, əsl avtomobili oxşayacaq o. Ona görə də sizin dəstəyinizə ehtiyacımız var. Abunə sayı qalxmalıdır. Yəni, YouTube, belə deyək də, bu avtomobil ərziyə gələndən sonra baxış sayı toplanmasa, yəni bizim bu videonu, belə temalı videoları irəli sürməyəcək. Əlbəttə ki, həmin vaxtı, yəni yemək bişirmə prosesləri olacaq, reseplərimizdən qalmayacaq, amma istəyirik ki, sizin üçün maraqlı nəsə bir şey eləyək. Yəni, maraqlı bir çəkiliş eləyək, o həmin avtomobili düzəldək, siz də uduşda. Və həmin avtomobil oynayandan, udandan sonra, əgər o avtomobil yaxşı baxılsa, artıq gələn oyunlarda biz fikrimizdə var ki, əgər yaxşı baxılsa, biz gələn oyunlarda digər, belə deyək də, məsəl üçün, təxmini bilmirik, o televizor ola bilər, nə bilim mən, hansısa tostoran ola bilər. Yəni, bir oyunda bir 10 dənə nəsə bir şey istifadə edə bilərik. Bunu da bizə sponsorluq edəcəklər, yəni söz veriblər. Bizim ona imkanımız çatmaz ki, o avtomobili də yığaq, həmin o tostoranı, nə bilim mən, televizoru alaq, o uduşa çıxardaq ki, bizim izləyicilərimizdən 5-6-10 nəfər uçsun. Amma bu dəfə bizə təklif irəli sürüblər ki, həmin o, belə deyək, avtomobili düzəlmək üçün izləyicilərinizdən istəyin. Gör, onlar istəyirsə də biz sizə sponsorluq edək, yəni avtomobilin xərcini çəkək. Siz də, yəni, həmin o verilişi hazırlayın. Əlbəttə ki, orada sponsorumuzun da orada satdığı malları biz reklam eləmək məcburiyyətindəyik. Bu qanundur, yəni televiziyada da bunun hamısı bu formada gedir. Və əgər siz bu videolara biganə qalmasanız, həmən videonu maksimum baxış sayına çatdırsanız, like, rəy, paylaşsanız, bilin ki, bu oyunların davamı, yəni hər dəfə davam eləyəcəkdir. Deyək ki, bu avtomobildən sonra Patar yan maşında ola bilər, nə bilim, mən indi bizə sponsoruna versə olacaq. Televizorda ola bilər, yəni bir oyunda əgər böyük bir şey olsa, deyək Patar yan maşında olsa, o, məsəl üçün Patar yan maşında ya da böyründə bir iki dənə, nəsə olacaq, iki dənə əşya ola bilər. Amma onun miqdarını azaltsaq, o paltaryan maşının qiymətinə bir çox mal götürsək, 10 dənə də o uduşda nəsə ola bilər. Ona görə də mən çox uçmaq istəmirəm. Bildiniz ki, məsələ nə yerdədir. Bacarın, yayına qalmayın. Mən televizyada baxıram, çoxlar yazır ki, mən like edə bilmirəm, rəy yaza bilmirəm. Bilin ki, sizin bir like-ınız, bir rəyiniz artıq o YouTube tərəfindən elə sayılır ki, bu videonu bu insan baxdı, bəyəndi. Ürək sözünü yazdı və like elədi. Yəni, bunu bəyəndi. YouTube bunu bundan bilir ki, bu videonu bəyəndi, like elədi, rəy yazdı. Siz hətta videonu bəyənsəz, sevərək baxsaz, rəy yazmasaz, artıq o, belə deyək, bəyənilməmiş video sayılır. Qısa da olsa, rus dilində də izah eləmək istəyirəm. Дорогие наши зрители, дорогие наши подписчики, мы
прошлых видео сказали, что мы будем строить, создать автомобиль. Это процесс создания автомобиля будет длиться где-то 2 месяца. У нас есть спонсор, который будет спонсировать нас, чтобы мы построили этот автомобиль. Это дорогой постройка, потому что у нас такие деньги нет, чтобы вот это построить. Мы из наших подписчиков просили, что вот написали хэштег Build Gold Car. Такой хэштег мы просили. Спасибо всем, что все написали этот хэштег, что это означает, что если вы написали этот хэштег, то вы хотите, чтобы мы создали этот автомобиль, чтобы для вас был интересный какой-то контент. Потом, после того, как мы будем построить автомобиль, если нормально будет просмотр, мы на этом автомобиле будем проехать по городу, будем приготовить очень вкусные блюда и будем раздавать нуждающим. Потом, после некоторых съемках, допустим, 5 съемок сделали, такие ролики снимали, потом этот автомобиль будет состоять на розыгрыше между нашим зрителям и подписчикам. Ну, это розыгрыш будет на своем время, мы расскажем, как это будет играться, мы должны составить игры, как это будет, чтобы было честно. И один из наших подписчиков будет выиграть этот автомобиль. Ну, это будет длиться 2-3 месяца, наверное. От вас только требуется поставить лайк, посмотреть до конца наши ролики, чтобы рейтинг поднялся, и чтобы этот спонсор спонсировал нас, и мы начали построить автомобиль, потом поставил этот автомобиль на розыгрыш. И в дальнейших наших видеороликах после этого автомобиля будет в розыгрыше деньги или там, не знаю, может быть там пылесос, может там стиральная машина, может телевизор, там, ну, разные. Самое главное, чтобы вы поставили лайк и написали комментарий, что вот рейтинг поднялся и спонсоры начали действовать, спонсировать нас, чтобы мы это все сделали. Спасибо всем за просмотр, то, что вы нас смотрите. И я пойду сейчас покажу вам наш рейтинг, который подписчики, сколько у нас подписан. И от вас требуется, что вот подписали, что вот мы достигли до нужного количества, чтобы спонсоры начали действовать. Сейчас видим, что 500 тысяч подписчиков было. Сами видите, я сейчас начну прочитать ваши комментарии, и вы подпишитесь, если никто не подписан. И не забывайте активировать колокольчик, уведомление, что вот вы были, узнали о наших новых видеороликах. С трудом я объяснил все. Спасибо вам всем. Değerli izleyiciler, abone olun. Görsettim ben size hemen bizim belə deyək, indi hal-hazırdakı abone sayımızı. Abone olun, like eləyin, rəy yazın ki, yəni abone sayı qalxsın, sponsorlar bizə o imkanı versinlər ki, biz də sizin üçün uduşdu nəsə, belişimizdə uduşdu nəsə nələsə hazırlaya bilək. İndi bəxt, kimin bəxtə gətirəcək o da olacaq, yəni o heç kim inciməsin ki, mən udmaya bilərəm, mənim bəxtim yoxdur, elə deməyin. Hamının bəxti gətirə bilər. Mən gedim rəyləri oxuyum, günəldə sizə yeməyəm, məsələrini yavaş olsun deyəsiniz. Qas səhərəm. Thank you.
Хочем многие зрители пишут, что здравствуйте, очень плохой звук изображения. Голос не слышен или картинка замерзает. Мы просим наши извинения за то, что у нас сегодня интернет очень слабый. И поэтому у нас звук пропадает, иногда тормозит. Вот так. Так, значит, я начинаю прочитать. Перед этим мы начнем окумага. Değerli dostlar. Yeriniz malum. Değerli dostlar. Ben ne kadar pahalı hukuku olsa da, ne olsa da ben bu gazım, gaz peçimsiz durabilmərəm. O kadar güzel pişirən gaz peçidir. Mesela görürüm gaz peçi alasınız siz de. Her şey. Hem gazlı hem toplu da bizde. Bu altı gazla pişirir. Çok vaxtı mənə sual verirlər. Artık görürsünüz ki hardasa 12 ildir, 13 ildir bunu işlədirəm. Çünkü içerisi xarab olubdur. Hatta mebeli de değişmişik. Ben bunu koymadım değişmek. Buralar da artık köhnelibdi. Saralıbdi. Bu da işte burup için pastanı verir. Bu bunun alt hissesi gazla işleyir. Üstünün kızarma hissesi ışıqlandır. Ama benim tuxovkam iki gözlüdür. Bu ise altta üstte ışıqlandır. Çok güzel bir şeydir. Buraya koyabilir mi artık? Məsləhət görürəm. Bu qaz peçlərindən almağı çox gözəl, həm çörəyi gözəl pişirir, həm şirniyyatı. Bilirsiniz dostlar, nə çörəyi pişirdiyi çörək köhnəlmir, oxalanmır içərisi bir gün, iki gün qalsa da. Nə şirniyyatın içərisi köhnəlmir, çox gözəl pişirir. O gün biz lazım yazmışdı ki, təndir kimi pişirir. Tok peçində pişən çörək tez quruyur, qaz peçində yumuşak qalır. Düz deyil, düz deyil. Düz deyil. Həftələrlə qalsın, çörək köhnəlmir. Bak, əmma oxuyuram artıq. Ərəb dilində yazılıbdı, çox üzülü sayısın qardaş, oxuya bilmədim onu. Ərəb dilini bilmirəm mən. Amal Həsənov yazıb ki, valide nənənin əllərindən öpürük, darıxmışıq, canlıda görmük, salam deyirik. Çok sağ olun Amal Həsənov, Allah razı olsun. Valide nənə rayondadır. O gün getmişdim mən. Hava soyuq olduğuna göre biraz Bakı küləkli yerdir, gelmek istəmir. Biraz soyuq olandan tez xoşlayır. İnşallah ki gələcək. Sattar yazır ki, Panus Gümükkanbaz nair. Spasiba Sattar. Muhammed Rabah. Salam, ad, doğutti, ay, Toto Love Family. Salam Muhammed, merci. Hasanzade Metane, sizi çok sevdik, çok sağ olun. Emin Abdullayev, akşamınız xeyir, her vaxtınız xeyir. Xalaqulu Əliyev, gül göndərib, çok sağ olun. Sattar, Privet İssamara, Privet Sattar. Akif Umarov, akşamınız xeyir, gözəl ailə, zəhmətli insanlar, barabası, çok sağ olun. Palda, Rada 1961 Hüseyin, salamlar, hoş gördük sizleri, ellerinizde sağlık, Günay Hanım, çok sağ olun. Ürəyin ürəkli, Moskvadan size çoxu salamlar var, aleyküm salam, biz de Moskvaya salam göndəririk. Lala
Lalo İman Əliyevə, salam sizə Rusiyanın Surqut şəhərindən baxırıq. Çox sağ olun. Allah razı olsun. Biz də Surquta salam göndəririk. Fərqi yoxdur. Harada yaşamaqlarından bütün burada yaşayan, ölkədən kənarda yaşayan bütün xalqımıza təşəkkür edirəm. Xarici izləyicilərimizə təşəkkür edirik. Var olun. Qasan Yusubov, axşamınız xeyir. Soyuq, qarlı, şaxtalı Sibirdən, Krasnoyarskidən salamlar. Aleyküm salam. Azərbaycandan ona bir xeyirə isti salam göndəririk. Biraz qar ərisin, sinərsiniz. Desi, Hamamərdi, Fud. Hələ like qoyubdu, çox sağ olasın. Emin Abdullayev, sevərək izləyirik sizi, çox sağ olun. Əmrah Paşa, axşamınız xeyir, telefonun ekranını silin, biraz bulanıq görüntü. Ya, bəlkə silmək lazım. Yox, ekranlıq deyil. Bəlkə bu, burdan qalxdı. Yox, yox, kamera görsənə de törtəmizdir. Yox. Kamera yox deyil, yox, internet zəyib. İnternet zəyib olan kimi dəli zəyizdir. Belə deyək də, internet güclü olanda HD 1080 ilə görsədir, sizə el götürür. İnternet zəyib olanda hazırlığından burada baxıram kompüterdə. Bu dəqiqə 480-dən, avtonastrolikada görürük, bu da 480-dən verir. Yəni, görüntünü 480-dən verir, onun yerdə çox verir. Sonra Aman Həsanov yazdı, Allah özünüzü bol eləsin, çox sağ ol. Dilşad Murqamedova. Axşamınız xeyir, salam olsun sizlərə, aleyküm salam. Sevinç Zeynalova, xoş gördük, nə yaxşı sizi görmək tutamlarına, çox sağ olun. Eşkin Cahan Vizaydə, salam bazı, Abovskidən salamlar, aleyküm salam. Sağ olsun, herkəsə. Mansur Mansurov, dobr veçer, Güneyev xanım, Musidil, İsmotrin, Var, Arxangelsk. Mansur Mansurov, спасибо вам огромное. Мы отсюда привет передаем вам Архангельск. Рада. Рада 1965 için yazdı. Bugün de menü nerede? Şah Ama farklı usulda şah oldu da dostlar. Bir izleyicimiz de kuru adında bir ne diyorum? Ürək göndərir, gül göndərir. Lala İman Aliyeva, Rusiyadan salamlar, aleyküm salam. Ya Hüseyin of Fikal, salam, aleyküm salam. Həsən Zahidə Məfəniyyat gül göndərir, çox sağ olsun. Mehdiyev Zirəddin, salam necəsiniz, çox sağ olun. Samir, 2 dəqiqədə nə qurumu dedik? Artıq soğan hazırdır. Şabaq tökürəm. Alça qurusu da tökə bilərsiniz. Uşaqlar onu yaxşı yemirlər. Yenə bunu nə isə, bunu da elə yemirlər, amma nə isə də. Dəyərli izləyicilər, ola bilsin, yeni qoşulanlar var, bayaq dediklərinizi bilmədilər. Mən hal-hazırda statistikaya baxıram. Sağ olsunlar, artıq 300 abunə oldu, 300 abunə oldu. Gəlin görək, bu 495744 dənə abunə var bu hal-hazırda. Görək, yəni bu canlı yemək beşənə kimi, biz bunu 5 günə çatdırsaq var mı? 2 günə artanını başlayırıq, bir gün hazırlamana. Gedən sponsorlardan artıq biz avans alırıq və başlayırıq. Dostlar, şabaltı tökdük, əli kurusunu tökdük. Biraz da bunu kızartırıq. Əli Məhmudov, axşamınız xeyir olsun. Şübəlindən salamlar, aleyküm salam. Günel Əkbərov, salam, aleyküm salam. Aytəz Qədimova, canlarım, mənim xoş gördük. Aleyküm salam, həm çox sağ olun.
Elsevier Ahmet 90'lı show. Salam Müşkünü Hanım Güzesi sizi alma akıdan salamlayalım. Yaşşı, çok sağ olun. Çok beğendim. Nada Stajonovic. Pozdrav za Divinj Produci Buharbat dilediyorsun. Pasemba za Günel Divinj Stajoke Volinda Vas Kildam. Çok sağ olun. Özledim ben de. Mesela pazdaram bildim ki salam gönder. Hırvat dilinde de bunlar üstünde bilir. Spasiba vam agromnaya nada. Bunlar Hırvatlar üstünde bilir. Yani, okşuyor yani biraz. Elnur Kasanova, Elnure Kasanova, özür sayın. Salam, akşamınız hayır. Aleyküm salam. Halide İsmailova, salam Günel. Və Samir, nə yaxşı ki, belə canlı sizləri gördük, çoxdan sizlərə canlı söhbət etmədik. Çox sağ olun. Bunu quyu yazıb ki, salamlar olsun, Gülün xanım. Aleyküm salam. Emin Abdullayev Qaçmazdan sizləri salamlayırıq. Aleyküm salam, Qaçmada salam göndəririk. Samir Bədalov. Salam, salam, Zirədən salam. Salam. Aleyküm salam, Zirəyə salam göndərdik. Lala İman Aliyeva, Mubas, Lübim, Oçi, Güneyo. Spasiba, bana qurumlaya, Lala. Akşamınız, sürüş yoksun. Bu oğlum suyunu koyalım artık. Bakayım böyle. T adında izleyiciler. Akşamınız xeyir, necəsiz, mən də sizə yaxın yaşayıram, bütün yığanız nəyə, sağ olun. Bundan uzun altı belə. İmber, Neil, Bosse, Roy, Show, Du, Ryu. From Hamburg, Germany. German. From Hamburg, German. Hello. Thanks, thank. Alman bunu thank deyilir, thanks. Danke, danke. Məhəmməd Zeynalı salam görüntü zəifdinəsə internetə görədir. Gülü Bursalı, iyi akşamlar, Türkiyədən selamlar. Aleyküm salam, Türkiyə selamlarımızı ilətiyoruz. Mən başqa ikinədə bildim ha. Mansurova Rubabə, salam Günəy xanım, nə bişirirsiniz? Aleyküm salam, şaqlıq. FD, akşamınız xeyir, gözəl mehriban ailə sizləri salamlayıram. Sizin videolarınızı daim baxıram. Allah sizləri var eləsin. Ağdamdan sizlərə salamlar olsun. Aleyküm salam, biz də Ağdamdan salam göndəririk. Akif Umarov, soğanı soyuq, biraz soyuq suda saxlayanda gözü yaşartılır. Çox sağ olun. Anar Qasanov, salam, sizi Rusiyadan salamlayırıq. Resetleriniz çok tatlı alınır. Çok sağ olunmuş olsun. Rengarek Dünya. Salam necəsiz. Çok sağ olun. Yaxşıyır. Emin Abdullayev. Aileli çok iyi. Severek güzellik. Çok sağ olun. Tünzala Ağayeva. Salam aleyküm güzel aile. Aleyküm salam. Vera Smagova, наш постоянный зритель, постоянный подписчик из Казахстана. Привет, добрый вечер, привет из Казахстана, рад вас видеть. Ассаламу алейкум, Вера Смагова, мы тоже вас приветствуем, привет передаем Казахстану. Самир. Ага. Артур Тюрк, азыр ты? Şu halanıza affedersin. Ha, şey.
3 dakikada tamamen kızarsın, götüreceğim. Şöyle kadar bakayım, ne olur zannınız değil, bu zaten zannıya sen geliyorum, bakıyorum. Hayır Allah. Şöyle kadar yer izleyirsen sen de biz şeydi, Güneyde'de kız var mıydı, boşalıp danışacak. Evet, sonra. Fikret Şaliye, eşk olsun, güzel insanlar, Allah sizlerle konuşun, çok sağ olun. Natalya Timofeyeva, salam из России, земляки, мы вас любим. Спасибо вам огромное, Наталья. Araz Orucov, salam Ellerin Kızılbazım. Dünya, salam Dünya Hanım, bu sırga size yaraşmır, yaraşmır. Ne? Sırga size yaraşmır. Çıkartalım. Nokia E71, akşamınız hayırlısınız. Dünya Hanım, Canlı'da hoş görüyoruz sizleri, Zehra'nın da üzerinden öptüm. Taliye Salahzade, salam necəsiniz, çok sağ olun. Azamzade Mətanət, mənim də yazdığımı okuyun da. Okuduk hanım. Beyler çoxdur, üzülü sayın. Ancaq diğer çatıram, bir de okuyun hanım. Artık bu hanım durur, Nazir Seyit Tayl hanımdır. Mansurova Rübada, Güney hanım bugün çok yaşaysınız. Akan Hakkı. Salam akşamınız xeyir günü bazım, nə bişirirsə dadlı görünür, o qədər sevgi ilə bişirir ki, adam yeməsə də buradan hiss edir. Emin Abdullayev, tez-tez canlı açın, inşallah. Dəniz bəzirə, bax, burada qeyd edirəm, yəqin hamı işitməni. Rəyləri tez-tez oxuyacağım, indi üzülü sayın, salam gözəl ailə, necəsiz mənə qayıt deyim ki, çox sağ olun, yaxşıyım. Yəni o vaxt apar, ona görə tez-tez rəyləri oxuyuram. Agil Məqərrəmov, salam gözəl ailə, necəsiniz? Güncəli Ağayev, əllərinizə sağlıq, sizə qüvvət, Allah sizə qüvvət versin. Çox sağ olun, hamınıza, mən deyim. Safiyə Azəri, salam əzlərim, həm televizorda, həm telefonda izləyirəm. Günəy xanım, sizin hazırladığınız hazırlayıram, əllərinizə sağlıq, çox gözəl ailəsiniz, sizi çox sevərək, sevirik ailə, ailəyədir. Çox sağ olun, Allah bütün ailələri qorusun. Qəmbərov Mehdi, salam əsr Azərbaycan ailəsinə, salamlar, sizi sevərək izləyirik. Diyes, diyes, salam Samir qardaş, aleyküm salam. Samsung S20 Ultra, Güney xanım, saçınız çox gözəl olub, sizi çox istəyirik. Çox sağ olun. Mehdiyev Zirəddin, salam, biz sizi Rusiyadan salamlayırıq, biz sizi bütün ailəni birlikdə izləyirik. Ziyafət Nəsro elə say yazıb, Güneyr Bursalı, sizə nasıl ulaşa biliriz Güneyr hanımcın? İnstagram səhifəmizi direktə yazın, İnstagram səhifəni bu dəqiqə mən sizə göndərirəm. Kim bilmirsə bizim İnstagram səhifəmizi keçib orada direktə yaza bilərsiniz, boş vaxtınızı inşallah oxuyacaq, amma abunə olub oradan da takib etməyi. Bağın İnstagram səhifəsini atıram. İnstagram səhifəsindən kesin orada yaza bilərsiniz. Temmeli. Bu da yazılmadı, bunu çıkartalım. Ne? Ne yoktur? Orada kamera. Akşamınız xeyir gözəl ailə, sizləri canınız görmək çox şadır. Hüseynova Afət, çoxdandır açmadır, canlı yaxşıdır. İnternet zəhəli olduğuna görə açmadır. Yəni, bu həftədəki interneti güclənməni gözləyirik, nəsə güclənmir. İnternetimiz də hər sürətlidir, 30 megabitdir, nəyə görəsə güclənmir. Batijon Qanixoyeva, Qanixoyeva, Batijon Qanixoyeva. Assalamu alaikum, biz Uzbekistan'a, я ваша подписчица, каждый день я смотрю и поставляю лайк. Я вас уважаю и люблю. Хатта рахмат, аха. Сонра, каршыклы видеолар, каршык видеолар.
Salam, akşamınız xeyir. Oğuzdan salamlar. Taliyə Salahzadə, hamınızı Naxçıvandan salamlayıram, Zəhranı öpürəm. Ziyafət Nursəlova, salam, necəsiniz? Günel bazı, sizi çox istəyirəm. Sizə belə saç kəsimi çox gözəl yaraşır. Məmmədov Telma, salam, necəsiniz? Validə ana gəlmir Bakıya. İnşallah gələcək, havalar soyuq keçdiyinə görə, külək olduğuna görə deyir ki, soyuqdur, gəlmək istəmir hələ ki. Mansur Mansurov, salam, necəsən? Aleyküm salam, yaxşıyım. Səsim tutun. Çay bir tərəfə qalın. Zəmilor Qurbanova, Allah özünüzü bol etsin, canınızı sağ etsin. Mən səndən çox yeməklər, kimyatlar, körək bişirmə fərqli şəkildə öyrəndim. Çox sağ olun. Allah hoşunuz olsun. Aytaz Qədimova, Günel xanım, çox gözəlsiniz, maşallah. Maşallah, günəl olsun. Наталья Тимофеева, я вам не радуюсь, вы уже как родные. Так радуюсь, а, на радуюсь, да, не на радуюсь. Спасибо вам огромное, Наталья. Гёчек Бабаева, салам, нежесіз, чок красивый емеклер бешерисіз. Халиде Исмайлова, Гюнер Базы, Валиде Аная, Атешли, салам, ве... Və sizləri Kürdəxandan salamlayıram. Nə yaxşı ki, belə kanal açmışsınız. Hər zaman sizinlə vaxta çıxıram açılır. Çox sağ olun. Emin Abdullayev, möhtəşəm bir ailəsiz. Allah qorusun sizləri. Qədəbə Şınıq, salam sizləri, uğurlar arzulayıram. Allah özünüzü bol etsin. Agil Məyərarov, Məqərrəmov, günün kızım bugün eğer sen plov pişirir. Yani ha, plov pişirdim. İnşallah yapacağım. Anamız da kendisi. Çok sağ olsun, teşekkür ederim. Vera Smagulova, Dobr Vechir, Privet iz Abin Oktun dersin. Ha? Kazakistan Radvas Beli, Samir Jdiyem Vashi Znani, Tebeli Simov, Детям большой привет. Они очень замечательные. Кунел, вы настоящая хозяйка. У вас много нужно научиться. Спасибо вам огромное. На здоровье. Югар Хусейнов. Біз де дюзю Кюрдаханда изляйлик. Кунел Базын, әлләрінізе сағалы. С. Д. Е. Мен біле бір адды уғырлар язып. Xalqulu Əliyev, anam sizi öpür, Zəhrəyə salam. Öpürüyə anamızın əllərindən. Food City, bizim daim izləyicimiz. Çox sağ olsun. Bir çox adlar yadda qalır, düzdür, çox daim izləyicilərimiz var, üzrünü sayın. Yəni, bəzi... Yəni, nəyə görə Food City yadda qalır? Bütün videolarda rəy yazın. İkinci, üçüncü rəy yazanlardandır. Təşəkkür edirəm, qardaş, Allah var eləsin. Yəni, kanalımız asılın. Bir gündən demək olar ki, həm izləyir, axıracan, həm də bəy yazır. Ona yerə belə bəzən, bəzadlar yanımızda qalır. Salam, xoş gördük, dəyərli ailə üzvləri. Bu titiyyəri çox sağ ol, qardaş, Allah razı olsun. Aliyyə Qacıyev, axşamınız xeyir, gözəl ailə. Qara Qarayev, salam, axşamınız xeyir, Qazaqdan baxırıq, çox sevdik sizi. Mahir Babayev, salam, akşamınız xeyir, Günel bacım, əllərinizə sağlıq, çox gözəl görünürmüş olsun. Vlog, vlog, akşamınız xeyir, necəsiz, Xalidə İsmailova, Günel bacı, bu saç maddeli sizlərə çox yaraşır, həmişə belə olun. Allah sizlərə və ailənizə sağlıq versin. Çox sağ olun, dostlar, çox sağ olun. Xalaqulu Əliyev, anam sizi öpür, Zəhrəyə salam, Nokia 71, həmişə gözəlikdə Günəy xanım, çolqan yaraşır, sizə belə qalın. Aman Həsənov, həmişə sizi verişi gözləyirik, həmişə var olun. Like sizin üçün. Dəyəli izləyicilər, bu arada yadıma çıxıb baxmıram, bəqin analitikiyə. Əsə abunə dayanıbdır. Hə, yox, qalxdı. Arası 20 nəfər abunə oldu. Çox sağ ol. Bir də canlını like eləməyi yaddan çıxartmayın ki, unutmayın. Çünki
Hal-hazırda 481 nəfər bizi izləyir, çox sağ olsunlar. Nə qədər bu canlını layiq eləsən, o boyda demək olar ki, belə deyək, canlı yayımı izləyici cəlb edə bilərsiniz. Onlar da layiq edib kanala dəstək ola bilərlər, biz də paylaşımımızı başlaya bilərik. İnşallah ki, naqlandır, kimisə qismət olacaqdır. Çox maraqlı videolar gələcək qabaqda. Bir də yazarsınız, burada yazmayın xarş eləm çat bölməsində, video qutaranıza da canlı mahta yazarsınız. Düzdür, yeni il bizim bayramımız deyir, çoxları belə yazırlar, amma uşaqlar üçün bunu qeyd edirik də bəzən. Uşaqlara nə qədər desək də yerində istəyirlər. Yeni il üçün nə istəyirsinizsə də hazırlanmaq, maraqlı nə istəyirsə də yazın bir fikir olaraq bizim rəy bölmələrində biz də onu hazırlayarak inşallah. Yolka, Şaxta Baba, yemək barədə, meyvələrdə nəsə fərqli bir şeylər, salat, nə istəyirsən yazın, inşallah baxın, oxuyub hazırlayaraq. Biz davam edək. Sonra... Emin Abdullayev, çəkdiyiniz canlı yayımı YouTube-da yerləşdirərsiniz, xarş edirəm, mümkünsə. İnşallah, əlbəttə ki, yerləşdirəcəyik, bu canlı qutarından sonra qalacaqdır kanalımızda. Sonra keçib baxa bilərsiniz. Hüseynova Afət, qadınlar həmişə mətbəxtdə olur. Bir dəfə də sat düzümü gözəl olsun. Aik Terino Rousaki, Aikaterini. Rousaki, hello, hello, Nina Kotsojan, ты молодец, просто я вас люблю и всегда смотрю, спасибо. Mansurova Rubaba, sizin bişirdiğiniz yemekler hamısı qəşəkdir. Çok sağ olun. Tomar 753, salam aleykum. Əlkbər Əliyev, Allah qorusun sizi. Cümləmizi. Marziya Akserov, akşamınız xeyir olsun, gözəl bacım, künel alların var olsun. Sən uraqsan, hamınızı Urengoydan salamlayıram. Çox sağ olun, var olun. Urengoy, ay şeydir, bu Sibir pasılca. Hazal, video kimi yüksəlsiniz? Video, nə? Video kimi yüksələsiniz? Sevinərəm, canlı yayın vaxt yoxdur. Hə, deyəm, sonra baxarım da, vaxtın yoxdur. Hə, yükləsəniz, yükləsin, deyəm. İnşallah, inşallah. İnşallah, davamına baxarsınız. Sonra. Çox adam təkrar yazıbdı. Bəlkə təkrar gəlir. Təkrar yazıb ki, mənə oxusun da görsün, mənim rəyim. Hamısı deyək ki, onun rəyə çıxsın, üzə oxusun. Mən də bir... Mandarin yiyin, boğazım qorudur. Sonra, Həcər Quliyeva. Salam, axır ki rast oldum canlı izləməyə, daha da gözəldir. Dəyərli izləyicilər, canlılığın tez-tez gəlməyi üçün belə deyək də, canlı yayında girəndə bacarın like edin ki, canlı yayında ən azından 2000, 3000, 4000, 5000, 10000, yəni 500-ünə qarşı 481 nəfər azdır. Biz baxacaq ki, 2000, 3000 rəy, belə deyək də, canlıda adam yığılıqdır, biz öncə canlıda artırmağa başlayacaq. Çünki hal-hazırda 500 nəfərə yaxın adam izləyir, sonra bu video artıq reytingdən düşəcəkdir. Ona görə də yanınızdan çıxartmayın. Canlının like edin ki, hətta bacarıqsa dostunuzla paylaşın, rəfiqənizlə paylaşın ki, canlı yayımı biz gələn dəfələrdə canlı yayım eləməyə həvəs edəyik. Bir saatin çox sonda ya. Neçə? Bir saatin çox. Demək olar ki, hazır günü tökün. Sonra. Harada qalmışdır? Qoyram, sonra qoyram.
çok kızın, tembel kızın gülme düştü. Niye ağzını açıyor ne? Doğru. Halide İsmail'e yazıyor. Dünyanın bazı işten indize gelmişim. Baktım ki canlı olacak. Özümü eve çatdırdım ki yeni sizlerle de Kürdakhan'dan sizlere salam olsun. Sami kardeş. Allah işinizi hemen şey avant edersin. İşiniz bizim bak Kürdakhan'da kalır. Biz de yakındadır. Deyir ki internet bize de zayıftır. Benden sonra bir haftaya yakındı ki internetten ne oldu bilmiyorum. Burada gösterdi 30 milyon bitti ama yoktu internet. Terena Zeynalova çok meraklı bir blogdur. Tez okuyayım, hanım reyler kalıp burada. Hacer Guleyeva bu arada Gede Bey'den size salamlar. Biz Gede Bey'e salam göndermemişiz. Gede Bey'e salam gönderdik. Hayat güzeldir, akşamınız hayır, çiçek, salam. Gül Bursa'lı, sizin telefon numarasını nasıl alabilirim veya olmuştuk. Instagram'a geçelim, yine Instagram linkini gönderirəm. Yani eğer yeni giren izleyiciler varsa da Instagram linkinden geçip yazabilirsiniz orada. Alaka saklayalım sizler. Sonra Günel Mehmet, Günlar Mehmetov, salam akşamınız xeyir, Şah Blogu. Granit kazanda pişirmek olar. Ne olur? Toz kopma meselesi var. Ne olur? Yok, granit. Granit. Hiç ona yapışmaz ki. Yine bahçede, granit bahçede. Granit, yani bu tavaları da granit, bunların altı mümkün olanı granit diyorlar. Ne şey bahçede? Tifol tavaların kalınlığında hiç ne olası daha yaxşı, onun da yanma şeyi daha azdır, çıxma şeyi daha asandır. Ola Abbasov, salam edersiniz. Yani bayağı qeyd edəndə ola bilsin kimsə yeri qoşulubdur. Yalnız oxuyuram. Salam edersiniz. Çox sağ olun. Yani artık bir gün onu demiş kimi varıq. Yani rəy çoxdur, hamı istəyir, hamı rəy olsun. Həyat gözəldə çoxdan canını asmırdınız. Bayağı qeyd edədi onu. Amal Həsanım, inşallah düzəldərsiniz. Avtomobili xeyirli olsun, uğurlar. Emin, ay Allah, itirin rəylər. Güllə kimi gitti bu, bir dən çoxlu yazıldı rəylər. Ay gitti. Bay, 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 bay. Az da zəif yanarı. Çox təsir. Kombin işləyir belədir. Emin Abdullah yazdı ki, gözəl ideyadır. Tabidan işləriniz ilerli qardaş. Mansur Rübabi mesela şəkil göndərib. Çək Allah arzunuza çatdırsın. Amin cümləmizə. Anar Arabov, salam gözəl insanlar. Zənivar Qurbanova, sizin çəkilişləri bəyənərək, bəyənməmək olarmı heç? Gülnoz Tulyanganov, Manga Rosa Ökədi xanımız Küli Gül Omadizini versin. Mən sizi düşünmədim. Onu deyirəm ki, Qatda Rəhmət apa. Gül Bursalı, siz bu Gül Bursalı, siz bu yolda başarılar dilerim kardeşim. Teşekkür ederiz. Esir Kintink, hello. Hello. Emin Abdullayev, doğru dersin gülüyüm. Hayır, doğru. Peki, ben tepemiz. Ya, sen tepem. Tev dondur. Emin Abdullayev, inanın ki, çok değerli ailəsiniz bizler için. Çok sağ olun. Vətənim 21. Salamlar əziz ailə, necəsiniz? Rəsmiyyə Rəhimova, gördüyünüz işlər hamısı qəşəngdir.
vətənim bilin, həmişə iki bacı sizə baxırıq, hər gün yeni videolarınızı izləyirik. Vətən bilin, deyirik. Onlar kimi Marziyə Əskərova mənim qızım deyir ki, Zəhranı mənim əvəzindən öpsünlər. Sağ ol, ağzın şirin olsun. Mən də səni öpürəm. Əsr KN Tink Tink adı oxuya bilmədim. Home a very, very nice. Thanks. Vətən birbir günü xanım, bu gün gözəl görmüşsünüz, maşallah. Sahib Qubatov, salam. Broken Heart. Assalamu alaikum, aziz kardeşim. Omonim siz. Yangi Efringiz Kuzatış. Nasip Kulkarindan mamnun, mamnunam. Yom sağ salamat. Boyin. Katlar Ahmet Ayrake. Nurlan Zafarova, salam aleykum. Bizim de Özbekistan'dan, Kazakistan'dan çok izleyicilerimiz. Ария Аскарова, здравствуйте, смотрю, как вы вкусно готовите, что хочется к вам гости. С удовольствием приезжайте, мы вас примем в гости. Мансур Мансуров, bize salam deyin. Aleyküm salam, salam Mansur. Salam. Lezbek Akebir, Özbekistan'dan salamlar. Aleyküm salam, Kattar Ahmet. Eser Kiting, Sari Famiko. Sari Famiko. Başa düşmedim. Ailen başa düştüm, aile değil ama Sari ne demektir? İnsinlerin sözü işlemiş. Sonra Natavan Ələkbərli, salam aleyküm, salam. Safiye Azəri sizə dəstək olun deyə, olsun deyə televizorda baxan kimi telefonunda da baxıb like edən şəhər yazıram. Çünki siz tək yemirsiniz, ehtiyacı olanlara da düşünürsünüz. Çox düşüncəli ailəsiniz. Halkdan qazanır, onlara qaytarırsınız. Halal xoşları olsun, inşallah, inanırsınız. Əgər imkanımız nə qədər çox olsa, o qədər çox eləyərik. Onun üçün də sizin dəstəyinizə ehtiyacımız var, dəyərinizdə əzlərim. Gəlin bu ehtiyacı olanlara sizin köməkliyinizlə də dəstək olaq. İnanın ki, sizin bir like-ınız elə bir kiməsə bir maat verməyiniz deməkdir. Bizə elə bir like elədiniz, reyting qalxdı, elə bir yolda ki, səndə kiməsə bir maat belə xeyxəliş gördünüz. Amma o bir şey qeyd edəyim ki, bir maat demişkən. Bir çox izləyəcilər deyir ki, yazmışlar ki, onu boxtofor deyib, bir like-a bir mark kazanır. Onu bəziləri elə başa çıxırlar ki, biz bir like deyəndə bir mark kazanır söhbətini deyir. Elə deyil. Yəni, siz like eləyəndə bir yolun rating qalxır, bizə də hansısa sponsor, reklam şirkətləri üst tutur, yəni hansısa bir məbləği verirlər azdan çoxdan, biz də onun bir hissəsini çəkilişə, mən bəzi xərcləri eləyirik, bəzisini də götürürük, yəni xeyrxan işlə görürük. Elə bir o xeyrxan işin içində siz də varsınız, yəni bu mənəyə gəlib çıxır. Yoxsa bir madı, bir layıqa, bir madı qazanmıram. Ay, bu qaynamadı, hürsələm də daraldı. Qazı. İşte ki, farsınqam həməşə tez eləyir deyə. Mahniyar Aliyeva, Rusiyadan salamlar. Sonra Rəşad Naliyev, salam Günay xanım, Samir bəy sizə yazan qazi anasıdır. Səidə xanım, sizi çox sevirəm, əllərinizə sağlıq, daim izləyirəm sizi. Allah var edəsin evladınızı, Allah pənahında saxlasın. Allah bütün şəhidlərimizə, bütün şəhidlərimizə rəhmət, qazilərimizə can sağlıq arzu buyuruq. Var olun qadası. Firuza Sandinova, спасибо большое вам, что у вас такой интересный канал. Супер блюдо, ваше божественное. Спасибо вам огромное, Firuza. Vətənim 21 Sumqayıtdan salamlar. Aleyküm salam, Sumqayıtda salam göndəririk. Bu arada göndərməmişik, bayaqdan. Angel salam. Eser yazır ki, jümmü, jümmü, food.
Thanks very much. Mahniyar Aliyeva, vatanımız zahmetkeş ailesi. Allah sizi var eylesin. Yeni yeni uğurlar size. Amal Asanov, biz like edirik. Çok sağ olun. TL2 Balakan, salam Azerbaycan. Bu süper, спасибо вам. Firuza Sangendriyo hanım, bu süper, и bacın стенежен шина, классная вообще, вы все. Спасибо вам огромное. Ne diyeyim, madı diye. Lakin siz çok güzel kadınsınız. Çok yemek, güzel yemekler pişirirsiniz. Sizi çok beğendim, beğendim. Çok sağ olun. Elcan İsmailov, akşamımız hayır. Kızıl Elcan İsmailov da bizim yani yadımda kalan izleyicilerden de. Kızıl Eller bu soğuk havada ne pişirir? Şahplov. Şahplov. Sayra Avayeva salam, Sevim Bağirov salam. Anar Arabo çok geçey yaraşır. Amal Hasanov like edən də rəydə yazmalıyıq. Bəli, xarj edirik bacarın like edən də rəydə yazın ki, YouTube bizlik, yəni YouTube-un qaydası budur ki, bir insan videonu sevərək izləyirsə də, əlbəttə ki, sevməyənlər də var, bəyənməyənlər də var, heç ki, məcbur edə bilmərik. Bir nəfər sevərək izləyirsə də, like edib, rəy yazanda artıq o həqiqətən sevilmiş video sayılır. Bir də günə bir şey qeyd eləmək istəyirəm. Hal-hazırda 500 insanızdır. Çünki çox şeyi hamıya izah eləməyə olur. Dəyərinizlə əzlər. Baxın, biz hala xoşumuz olsun, resept çəkilik, paylaşılır, eləyirik. Bir çox izləyicilərimiz, bəzən yazır ki, montajı mən eləyirəm. Qoyuram videonu, biləm ki, hər şeyin qaydasını eləmək. Üç dəfə o videonu yoxlayıram. Yazır ki, Güven bazı sizi çok seviyor ama her şeyi niye gizlendirsiniz orada neyse görüşürüz diyorum ben yerin montajda kesmişim de yardımdan çıkıp ben yorgun olmuşum. Girdim o yeri aktarım görürüm var hemen yer. Hemen izleyiciye rey yazanda yazdım ki salam bazı ya Güven'le bir yerde Güven'le özü yazdır. Hemen o problemli şeyleri ben araştırmayıp ben yazdım. Hemen time code'la yazıp gönderim ki bazı bu hissede oranı gösterdik yola bizim kesilirsiniz. Hə, deyir, mən çox hövsələsiz adamım, deyir, qabaqdan bir baxdım, bir daxırda baxdım, mən sizin qurban. Siz onun ortasını necə görəcəksiniz, bir başına baxın, bir daxırına baxanlar. Əgər resep lazımsa da izləyin, yox, öyle maraqlı deyilsə də heç kim məzbur eləmək, yoxsa baxıraq kim izləyərsiniz. Yəni, bu normaldır. Bilmər, qazanın qaynamaq bilmərdir. O bir nağıl var, yox, oxşaqlar. Kaynamadı. Açım öpmekten öldü. O kadar işte ki Fars'ın kadar tez olur ki onun. Tez yedin. Vatanın 21 yazdığı ki neyse sağda olur yemek. Kazan kaynası tez olacak. Kazan kaynası da hazırydı bak. Seymur Bayrov, Allah huzunuzu bol bol eylesin. Manyer Aliyeva, Kar. Zamanki kimi yeni seni iyalar fikirleşiriz. Hal olsun size. Gülmoz Tulyaganov. Mən sizin tuşunuşka xarakat kildim, yangi yemek tariflər kutaman. Allah amanatızlar ulasın. Nəsə deyir ki, sizin yeməkləri baxdım deyir, çox bəyəndim. Sizdən resimlər öyrəndim, çox sağ olun deyir, belə bir şey deyir. Qatlar Əhməd Apa, Gülmoz Apa. Miraj Güney xanım arada xamur xorəkləri gürcə gürcü fingalı düşməsi ya hazırlamasını da göstərir. Kanalımızda var o reseplər çoxdan paylaşmışıq. İnşallah yaxın günlərdə soyuq havalarını hazırlayarıq. Akif Umarov, içi doldurulub çolpanın. Yox, yox. Sadəcə qril kimi bişirmişəm. Rəşad Mustafayev, əllərlə sağlıq sizin ideyalarınıza düşülər demişkən, bayılırım Güneyl, bacım, Sabir qardaş, Allah əllərinizi qorusun, hər zaman səbirsizliklə çəkişlərinizi gözləyirik.
Pervin Məmmədova salam, bazı necəsən, canın başın necədir? Çox sağ olun, çox sağ olun, siz necəsiniz? Gül Bursalı əllərinə sağlıq, Günel hanımcım. Çiçək əllərinə sağlıq, Pervin Məmmədov bacım, validə ana necədir, görsənmir, yaxşıdır, çox sağ olun, bayaq dedin. Günel salam, çiçək nuş olsun. Erkek umarım onun səbəbi sizin kızıl əllərinizdir, maşallah. Oyun oyna, salam kardeşim, bacım ne pişirir? Şəhvla pişirir. Aysun Mütəllimova, salam, bu yemekler özünüz yiyiz, yaradırsınız, fərqli. Şəhri Ağayeva, Gözəl xanım, nə pişirir yenə? Sonya Aparecida, hello. Nurlan Cəfərova, Rusiyadan salamlar bütün Azərbaycana. Aleyküm salam, biz de Rusya salam göndəririk. Safiye Azəri, düzdür, qaz peçində çox ləzzətli alınır bişənlər. Pərvin Məmmədova, bazım əllərinin qızıldır da. Elgün Qasımov, əllərinə, əməyinə sağlık, zəhmətkeş ailə. Sizə Şəmkirdən çoxlu salamlar. Aleyküm salam Elgün. Valla. Bir nəfər qalib özünə çox yazıbdır. Mahniyar, Mahniyar Əliyeva xanım o qədər yazıb ki, o sizə elə rəf edilmirəm. Mən də sizi Sverdlovskidən, şəhərindən izləyirəm. Çox sağ olun. Zəhra Nərimanova. Hə? Bir dəfə? Toran görünür. İnternet zəifdir, üzrünü sayasın. İnternet zəifdir. Bir dəfə bu şeyi Samir. Bizə televiziyada çəkiliş gələndə bu qazanda pişirmişdi, çıxmamışdı şey, plovumuz yaxşı bütün çıxmamışdı. Hə, yaxşımışdı. İndi inşallah ki bu günlərim çıxar. Onda təz almışdım. Ay Allah, bu qaynatı gəlbilsəm eşi yaparardım. Apar bu yolları geçdə qızsın. Bu da az qalıqdı. Kombilər zat işləyir deyə. Herkes daha havalar soyuq kombi, qazlarda baxırsan ki, zəifin var. Hə, dəyərli izləyicilər, abunə olmaq yaddan çıxmasın. Artıq 495.764-dür. 5.000-ə bir şey qalmayıbdır. Bu canlı yayında bu 5.000-ə çatdırsanız var mı? Elə bir rekord qalar. Dostlar, həmişə biz evdə onun üstündə Samirlə aramızda mübahisələr düşür. Deyir ki, denən ki, like eləmək. Like eləməyi unutmayın. Ma deyir ki, yəni izləyicilərdən istə onu. Deyirəm, mən tanırım, mən istəyəmərəm. Amma bugün istəyirəm sizdən like edin dostlar, çox xərç edin. Pərvin Məmmədov, bazımın bişirdiyi yeməklərdə söz ola bilməz. Çox sağ olun, Pərvin Məmmədov. Mən Xliyar Aliyeva, ikinizin dərləri qızıldı. Türkən ev yapan. Türkən ev yapan. Ne yapıyorsunuz? İyi akşamlar. İyi akşamlar. Biz pilav yapıyoruz. Şah pilav. Şah plovumuzu yapırıq. Şah pilav yapıyoruz. Amal Əsano, biz de aydın görsənir ekran. O internet zəif olanda kimsə ola bilər. Bizdə də zəif görsənir. Bizim internet bu dəqiqə zəifdir. Təranə Nuruzayda, salam axşamınız xeyir Günelim. Hər vaxtınız xeyir. Sahirə Ağayeva. Günelim deyirsə. Nədir adı? Təranə Nuruzadə. Ha, Təranə. Çox elə yazır. Təranə. Çox sağ olsunlar. Almanya'dan yazır da. Şahirə Ağayeva, mən sizi həmişə... Günelim sözü ya, şey. Çəfarova Zulya, dobri veçir, privet iz Moskvi. Dobri veçir, spasiba vam. Riyad... Samir. Həmidov. O, mən günü tökürəm. Hə, tökdi. Suyumuz qaynadı, tuzunu tökmüşük, suyunu tökürük.
Bu arada değerli izleyiciler, bu günləri bir qəşəng çəkiliş eləmişik. Yeni bir... Biraz da yorğunu üzülü sayın. Çəkilişdən gəlmişik, indi də canlıya çıxmışıq. Qəşəng bir yana xarş resepti gəlir. Qeyri-adi xarş resepti daha, yəni həmişə gördüyünüzdən döyük. İndi o anda orasında demirəm necə pişirdiyi, necə resepti, o maraqlı qalsın ki, intizarda qalasız. İnşallah yaxın günlərdə montajı olunub. Belə deyək, sabah yapırsın, səhər tezdən axşama kimi pişirmişik, səhər tezdən xarş səhər yiyirlər də. Səhər tezdən inşallah süfrəyə verib çəkiş tamam verəcək Allahın köməkliyi ilə. Tam başlayabilirim. Rəis yox deyil. Boğazım tut, dəyəcək, çatdırabilirim. Çay qoyayım bir dəqiqə. Əbnət çay qoyayım, Güya xanım, xayiş edin. Güya xanım deyəndə günüm... Bağladığım canlı zorundan aşağı. Olsa ben telefonum sınıfdı. Samir öz telefonu ama benim nömrəmi ona sağlıqdı. Ama hiç bacarmıram onu işletmeyi. He, devam edelim. Riyad Həmidov yazdı ki, Qarlı Qəbələnin Qəmərbanından salamlar. Qəmər... Geçmiş yerine biz Qəmərbana. Təbəkkül qardaş orada görüşdük. Buradan təbəkkül qardaşı salam söyləyirəm. Allah razı olsun. Çox, bizi çox xoş qarşıladı. İki xorək qaşığı da belə dolu. Duruyaq tökürəm. Parıdalı yağ. İnanılsız Qəbələni o qədər bəyəndim mən. Çox gözəl, səfalı yerləri var Allahım olsun. Mən həməşə bura Bakıya köçəndə, mən həm təzə köçəndə ağlayırdım ki, mən orada yaşaya bilmərəm. Getdikcə insan vərdiş edir də, adaptasiya olur. Amma mən ilk dəfə idi ki, Şamaxıya gedirdim. İlk dəfə idi ki, Qəbəliyə gedirdim. Mən orada dedim ki, mən heç nəsiz gəlib burada yaşayaram. Həm Şamaxıda, həm Qəbələdə. Çox xoşuma gəldi, çox xoşuma gəldi. Çox sakit, çox belə ürək açan bir yerdir. İlham İskəndarov, salam əziz dəyəli. Nümunəvi zəhmətkeş ailənizəsiz, sizi görməyimə çox şad oldum. Gülnarə İbrahimova, salam axşamınız xeyir, çox gözəl və mehriban ailəsiniz var olasın, Allah sizi qorusun, sizə baxdıqca adam zövq alır, xoşuna gəlir. Günür bacı, əllərinə sağlıq, xoş olsun. Günür bacı, seyir zevkinə görə çox sağ olun. Nə? Seyir zevqinə görə. Mən başa düşünmədim. Bir dəfə. Seyir zevqinə görə çox sağ olun, nə deyir? Sağ olun. Yəni, nə deyir? Zevqinə görə deyir, nə deyir? Zövq deyir, daha zövqinə görə. Qazanın içərisini belə yağlayırıq. Düyü hazır olana kimi mən bunu hazırlayım. Tükkan... Biraz yaxına qoyursan, Samir, yoxsa? Hə? Biraz yaxına qoyursan, göstərəm. Hə, gəl, göstərəm. Tükkan ev yapan, Balıkəsirə gəlin, bəkliyorum. Balıkəsir? Hə, Türkiyədə Balıkəsir. Hə, Balıkəsir, hə. Biraz rəylərə pauzu verim, həni mənə səsim... Bir səsə verim, qalıb, hə. Ev yoxdur. Qısa belə. Qısası oldu. Qazanın içərisini yağladıq. Bu arada yeni qoşulan izləyicilərimiz var, baxıram, artıq bəyək 467, 500-ü keçdi. Canlını like eləməyə, kanala abunə olmağı unutmayın ki, canlıya çoxlu adam qoşulsun, abunə artsın, biz də o maşın proyektinə tez başlayaq, inşallah.
insanımızı belə. Toyuğu belə qoymuşam ki dostlar, toyuğun içərisində yağ olur, suyu olur da, bax o belə təmiz süzülsün, içərisində qalmasın, yəni plova dəyməsin. Olursan görə. Yox, süzəcəm, qoyuraq hələ qalmasın. Mən elə quraşdırım, sən gəl burada doldura bilirsin. Mən... Yox, hələ süzəcəm. Çünki rəy çoxdur. Hələ süzəcəm. Bakmadan indi hamı rəyini oxumaq lazımdır. Mənim də boğazım tutuldu gün. Açıq sizə. Əslində burdan görsənir töküyü. Yox, bunu yığanda indi bir başqa cür fərqli plovdaxı göstərmək lazımdır da. Onu da gətib burada eləyərsən. Yaxşı, qazı söndürərsən. Bak, qazın üstündə laf qəşək görsənir. Bu, biraz da belə eləyim. Ya bunu tam görsen olur. Günümüz kaynasın pişsin. Bir telefona bak. Biraz alakası ne kadar var. Biraz sonlar. Orada görsen olur. Biraz alakası. Şöyle tam görsen. Uşak dedi göstermiyor. Geçer mi? Tahtamayız zaten. Gel tahtanı. Çatmayacaq. Çatacaq, öyle quraşdır ki, bəriylə. Onda yaxından yaşayacaq. İş olmazsa hələ ki gözlə. Buyur, Ramir, deyək qalabdır. Ramir! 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 Gəl, özünü deyək, bir telefonu verək. Gəl, bir şey çalır. Opsiyon ya, deyək yox. Ben özüm süzüm. Yok yok. Gel. Sersin diye abarttım. Ha tamam Ali. Mahniyar Aliyeva. Valide hanım halal olsun. Çok güzel terbiye edip sizi. Aynura hanım da çok saligari hanım. Gelin bir. Geldi burada. Çok sağ olun, Allah razı olsun. Turane Nurzade, günlerim izlesem, ben sizin her verişinizi izleyelim, bir defa da öpemiyorum. Allah razı olsun. Aman esen olmuş olsun. Şöyle Burjiya, Burjiya. Herkes özgürlük demek. Yavaş olur, var mı? Herkes özgürlük diye demiyorlar. Allah şifa versin. Hava soğuktu da. Feval Süleymanov. Süleymanov, akşamınız xeyir olsun. Ömrünüz var olsun. Eviniz nəşəsi, bərəkəti bol olsun. Mən sizlərə Şaxtalı Sibir Tümeyindən, Tümey şəhərindən istəyir. Uzaq doğrusu salam söyləyəcəm. Sağ olun, Zəhra deyib, yaxdan niyə pişirmişsiniz, nə varsınız ki? Telefon düşməz ki. Lan, elə yerə ilişdir, şunlu bir şeyə dola. Nereden böyle yığır? Yani var ya. Kapattın sen dayanmıyor. Dayanmıyor olmuş. Yiyorum adas. O gün zayıf bir göreceğim değil mi? Artık sen bilesin. Evi tak koyu kalsın.
Sağlarsan iyi de mi? Sağlar. Tabii gösterdim nasıl. Tamam Ege'den bir. Bağladın mı onu? Şu adamı bak. Ne yapmış bu? Düzgün gösterdim mi sana? Dondu. Elnare Ahmet baba, salam edersiniz. Ben her zaman size bakıram. Allah size can sağlığı versin. Herhalde Nurzade, Salih'in salamlar. Salih'e salam gönderdik. Güner İsmailova, akşamımız hayır, güzel insanlar izlersiniz. Elleriniz var olsun, güler olsun. Günler hamısı bacarıklı uğurlar olsun. Şahin Şamilov, akşamımız hayır, Samir kardeşim izlersiniz. Süpreniz, rüzgünüz var olsun. Her vaktiniz hayır, çok sağ olun. Natabın Ələkbərli Müşbiqabaddan salamlar. Abinə oldum, like etdim. Çox sağ olun, Allah razı olsun. Doğru sözlük dostlar. Abinə demişim, hal-hazırda maşallah olsun 495.780. Bir şey qalmıyıbdır. Görsənir o ora, görsənir. İçərisini göstərmək istəyirəm. Ora aparım. Hə, ora apar. Necə düzməyən görsə, sən çiçin göstərmək də sirəm. Yenə göstərə bilmirsən? Çiçin görsən, yox. 2 dəqiqə gerlərini saxla. Qoy, hamı da görsün də nətərdir. Daha özünün sayısında rəyəcilər. Məcburu rəyələri dayandırdıq hələk. Amma siz like eləməyə yaxın çıxarmayın. Dostlar, istəyirəm bunu, bax, bu formada eləyəm. Normal tutum belə. Biləyəm, ari tutum. Buğlandı da olsam bu da keçsin də. Düzəldim. Yağını süzə-süzə qoyuruq dostlar. Çünki plova yağ qoyulacaq. Yeniden plovumuzu tökürük.
tavuğumuzu koyuruq. Ağız aşağı koyuruq ki, çevirəndə görkəmi yaxşı olsun. Yenidən yenə plovumuzu. Artıq başqa yerə qoymuşsun? Yox, yalnız bağlayacağım. Bağlamağı da yəqin ki, indi göstərmək tez varmıyorsun? Qıraqda görünsün. Hə, görünəcək. Mən qoyum, rəyləri oxuyum. Çünki çox rəy yazıb, baxmış görək. Heç kimi oxumamış qalmaz. Bunu dəyəli izlərdə, təkrar o qədər... Çox düyü dəmlədim, dostlar. Pişirə kimi ondan atacaq qabaq. Ağırsan. Bugün axşamı çəkik eləmişdi, dəyəli izlərdə hələ... İkisində çöyə yeməmiş. Elə-belə çöyənin arasında buturub yox kimi eləmişdi belə. Samirlə mən bir kismət çöyə yeməmişdi kərə. O çəkilişdən çıxıb buna hazırlaşmışıq. Deyirlər ki, bir düydə 7 qulfaqlaq var. Canı yerə törmək olmaz düyünə. Günay Məlikova, salam xəyalə tüməndən. Sahil Ağayevə, mən sizə qonaq gəlmək istəyirəm. Buyurun. Buyurun, gözümüzdə yerim var. Ayda Əhmədova, canın bacım həmişə belə baxımlı ol. Mahir Babayev, axşamız xeyir günü bacım, əllərinizə sağlıq. İlhamə Pirməmmədova, axşamın xeyir bacım, sənin xəmir yoğurmağından çörək pişirməkdən yoxdur da. Sağ olun, var olun. Üzərinə kərə yağ qoyuram. Nəzərə alın ki, toyuq da yağlıdır. Aşqarası da yağlıdır. Biz qara deyirik ona. Burada da 2 kilo düyü var, el olsun ki. Sumara Sadıqova, Türkiyənin paytaxtı Ankara'dan sizə salamlar. Aleyküm salam. Umru Hacıyevə salamlar sizə, Moskvadan sizə baxıram. Sizin videonuzda baxanda yorğunluğum çıxır, süpersiz. Elnara Əhmədova, salam. Necəsiz, əlləriniz bol olsun, çox gözəl yemək pişirirsiniz. Nataban Rəkbərli, Allah razı olsun. Bağlayıram üzərimi. İnşallah. Sonya Apratkido, Ola Amigos, Ola, Ola. Mako, Mako Aliyev, Mako Aliyev, 77. Здравствуйте, уважаемая семья, я из Грузии. Подписан на вас давно. Ожен люблю вас. Соғаның дебінде қалым. И ваш семью. Удачи вам. Спасибо вам, Мако Алиев. Захар Эмем. Салам, Сами, кардаш. Аллах сізі қорсун. Чоқ сау ол. Рәмзия Әхмедов. Ақшамыз қиыр дезәсіз гөзәл инсанлар. Мұрат Аббасов. Салам. Adem Mustafa Zayda, salam. Sevil TVI, salam. Ronaldo Saddot, Ronaldo Saddot, salam Sambir. Artık plovumuz hazırdır. Koyruq sobaya. Yəqin ki, 15 dəqiqə hazır olar. Salam Samir, Gülgen ve uşaklar.
Bon Travi. Aleyküm salam. Thanks. Salam hocasız. Baku 201. Görsene mi oluyor? Yok sabah görsen mi görsen mi? Bir dakika bunu da suyu da karıştırdım. Bir kavada çıkartma. Ya Allah sen bu da mesaj görürsün ha? Yok. Kavga şöyle yazdım. Sen oku. Ben Zarek. Onun bela koydum da ben onda. Kazan var mı? Şöyle var mı? Değerli izleyiciler, kameranın uzakta koymuşum, orada zarek atarmışım ona göre. Buradan reyler okuyorum. Ben yemek pişiren kimi sizin reyleri okuyayım. Siz de like'ınızı ve abonelerinizi esirmeyin, esirgenmeyin. Heç bak, bile çok like dememişiz çünkü bu 5000'e çatmalı ki biz o maaşına başlayalım. Aslında biz bu yakından 500'ün abone tortunu pişirdik. Artık onu qeyd elədik. Çoxlar yazdı ki 500 min deyil, niyə elədiniz? Əslində 500 mindir. Sadəcə olaraq YouTube belə deyək də arası 7 min abunəni sildi. Yəni hər ayın başında belə deyək də silir, qeyd edir. O silmələr nəyə görədir? YouTube orada qeyd elədi ki bir çoxlarının telefonu bağlanır, nə bilim mən nömrəsi bağlanır, akkaunt yaddan çıxır. Yəni 7 min insanı sildi, ona görə də artıq ucu 5000-ə çatmışdıq. Ayın axırında tamamlanacaqdı. O 7000 sinərdən sonra bax beləcə aşağı düşdü. Çünki birin belə də telefonu xarab olur, yanır, nə bilim mən login dəyişir, parol dəyişir. Amma baxma belə şeylər baş verir. Əslində 5000 var idi. Hə, bir də nəyə qeyd edeyim? Bir çoxları yazır ki, siz niyə görə digər kanallara baxanda 5000-ə hələ çata bilmirsiniz? Dəyərli izləyicilər, biz indiyə kimi nə sponsorla işləməmişik, nə reklam eləməmişik, nə də ki, belə deyək də, yəni öz xoyduna gedir bizim kanalımız. Bizi digər kanallar, onlar təbii ki, televiziyada göstərdirlər, harası reklam edirlər, radioda reklam edirlər, nəm harası reklam edirlər, elə irəli gedir. Biz ki, reklamsız, yəni tanınmaq biraz yavaş-yavaş irəliyib. Bu günləri bir izləyici tanıyır, digərinə deyir, sonra digəri tanıyır, obisinə deyir. Bu formada, ona görə də biz 5000-dən öz xodumuzla gəlib çıxmışıq. Hə, mən rəyləri davam edirəm. İnansız düz 750 dənə rəy var, çatdıra bilsəm yaxşı olar. Nargizxan Saidbakov, Uzbekistandan salam, sizlərə jurdayaq, yaxşı kuramman. Elgün Əliyev, salam qoca. Salam, Qoca Yeva Dürdanə Bakıdan yazıram. Çox gözəl şirkətlər hazırlayırsınız. Müsalə Qulevi, salam, gözəl ailə necəsiniz? Aygün Məmmədov, axşamınız xeyir, necəsiniz? Səmkəsə salamlar. Mahniyyər Aliyev, plovu tez-tez biçirirsən, çox gözəl, nuş olsun sizə. İlxanma Askerova, görəl bacım, həmişə gözəlindir. Adriano Ribeiro, Boa Trade Sol do Brasil. İndi ola bilsin Boa, salam deməkdir, Boa. Brasil, şey, Portugal edilir də, hə. Halo, halo, onlarda halo, halo. Halo, Adriano. Laysa Pinti, salam günün xanım əllərində sağlıq.
var Hüseyin Bey, salam, sizi çok sevirik. İkinci min təkrarları çok oxumuram. Çünkü təkrar diğer yerler kalırlar. Qalib Məmmədov Rusiyadan salamlar. Pərvin Məmmədova bacının yüklərindən yoxdur. Ana tarafı əla süper ideyadır. Düşün, Allah canınızı sağ eləsin. Xeyirli olsun. Mümkün Hüseyinov, biz de sizi Güdəxandan təkrar gəlirik. Güdəxandan izləyib təkrar gəlirik. Ravan PUBG Mobile. Evler yıkan PUBG. Yıkılı böyle PUBG. Aileler dağıdan PUBG. Ravan PUBG Mobile. Salam günler. Sizi Almanya'dan izleyelim. Aç edelim. Arada ev temiz videosunu da paylaşın. Baş. Kulu yazıb kim? Gürcistan'dan salamlar. Emnare Aliyeva, salam necəsiz, süper yemekler pişirir, hər gün baxıram. Rüqar Həsənov, biz de sizin Güdəxandan izləyirik. Təkrar gəlir sözlərə sonra. Nərgiz Hüseynov, Mərdəkəndən salamlar. Sara Ləzzəti, Sara İzzətli, salam, sizi çox sevirəm, mesajlarınız əladır. Rüqar Hüseynov, biz de sizi Güdəxandan izləyirik. Kardeş təkrar yalanır. Aygün Məmmədova, saçınız çok güzeldi. Neyini? Saçınız. Sağ olun. Murad Muradov, salam güzel Ayla. Valiyah Kulir Günel, saçların güzeldi. Hemşə böyle bəzəkli olasan. Aygün Məmmədova, süper. Rüqar Hüseynov, biz de sizin. Ay, kardeş dayanmadan, bazı da kardeş kimsə de dayanmadan kopyalı gönderir. Maga Channel, salam güzel aile, necəsiz, Allah sizi var eləsin, mən sizi Varan Ejdən izləyirəm, adım Xəyalə, sizi ailəlikdə çox istəyirik, Zəhrəyə çoxu salam. Sağ olun, Allah var eləsin, Allah sizlərə qorusun. İlham İskəndərov, Günəl bacı, Allah ruhunu bol eləsin, üzünüzdən təbəssüm əksik olmasın. Rüqar Hüseynov, biz də sizi kopyalı göndəririk. Bütün mənə salam göndərənləri, gözəl söz deyənləri, mənim izləyənləri, hamısı öz təşəkkürümüzü bildirir. İndi kopyalı göndərim ki, mənim rəyim harası olacaq çıxsın ki, oxusun. Çox sağ olun, Allah razı olsun, təhsilə gör, amma belə kopyalı göndərimci gömrələri oxumaq olun. Məcbur qabama çıxan oxuyuram. Qarib Məmmədov, o qədər təbihsiz ki, Allah sizi və ailənizi qorusun. Cümləmizin ailəsini qorusun. Ramon Məmmədov, salam əllərinizə sağlıq. Ləziz Teyam, salam gözəl ailə. Elnarə Əliyeva, super. Natiq Nuriyev, günün bəzəmlisən saslarında baxanda görünür, həmişə belə olur. Yazıb cəmat o qədər mənim. Başı örtülü. Maga Channel, Samir qardaş demiş, Günel bacımın hazırladığı bütün teyamlar hamısı belisim o. Süper. Rüqar Hüseynov, Günel səni o gün bazarda gördüm. Allah var eləsin. Çoxlarla görüşdüm bazarda. Xolvat Abdurrahimov, assalamu aleykum. Sizdi xurmatin kraman. Qatar Əhməd. Sara İzzətli, salam, sevirəm sizi, çox süper ailəsiniz, rəsətləriniz əladır. Helmari Əliyevə gözəl bacım, Natasha Ksenofontova. Здравствуйте, всем привет из России, Samir Tobu по профессии. Я мастер по ремонту автомобилей. Я где-то 22 года работал в России, в Москве. Когда была пандемия, я приехал в Азербайджан и тут же начал заниматься блогом. И я занимаюсь блогом, и на моем цеху, где сейчас в Азербайджане, работают мои ученики.
Leyla Zeynli, salam güzel insanlar, siz o kadar çok sevdim ki elə bilirəm doğmalarınızsınız. Allah var eləsin başı sizlere, hamınızı. İbeta Şanlıoğlu, salam Amerika'dan. Aleyküm salam, Amerika'ya salam gönderdim. Aygün Məmmədova, Zəhra Toşlun mənim Məryəm kızıma oxşuyor, elə bir ikizdirlər. Allah korusun balanızı, tüm balaları. Ses. Akşamınız xeyir, necə? O da böyle qeyd eləmişdi canımdaki, bu adı elə yazın ki, oxumaq olsun. Ses. Akşamınız xeyir, necəsiz sizi Toluzdan salamlayıram. Lalə Bayramova. Günel Bursalı, ben de aboneyim. Teşekkür. Elnare Əhmədova, salam, sizin yemekleriniz çok beğendik. Elnare Əliyeva, sizi Bakıdan baxır, size Bakıdan baxırım, güzel yemekler pişirirsiniz, öğrenirəm. Durlan Malizade, salam edersiniz. Beta Şamilova, bu oçun karoşi simyası, mesela. Riyad Həmidov, salam. Tekrar gönderdiler. İlham İskenderov, bacım bir defa da sevgi sanatı hazırlayan zahmet olmasın. Baş üstüde, yine böyle oğlum. Hemen şey deyirəm ya, bir tane sevgi sanatı hazırlar. Elnare Əliyeva, belə de gözəldir xanım. Müsali Əhmədova, Şamakı'dan salamlar. Allah korusun sizi. Cümlemizi. Zeynep Hüseyin, salam, akşamınız bir necəsiniz? Nurlan Malizade, Allah sizi korusun, ne yaxşı ki varsınız. Murad Əskerov, salam necəsiniz? Sizin görevlerinizi sevdiyəcəm, yaxşı ki varsınız. Aynen Müsaibə, akşamınız xeyir, Sami kardeşim, Güzel bacım, Allah sizin ailənizi korusun. Hal-hazırda 658 nəfər canlıda. Dostlar, like edin, canlını koyup bir çox adamlar qoşulabilsinler. Yemeğimiz pişənə kimi, ona kimi de rəyini yapıyak biz. Elnare Əliyeva yazı ki, yazıram oxumursuz. Bayaqdan kopyalı göndərən xanım deyəsən bu, yoksa yox, o deyil. Bütün hamur rəylərini oxumuşuq, narahat olmayın. 700 dənə rəy var, rəy arası 200 dənə oxucam, boğazımda tutulubdur. Heç kim inciməsin. İveta Şamilova, Yamoga Katoli Pabaşım reseptu. Priyatna apetita, nazdarovye. Leyla Hüseyinli, spinel kimi kaş bir gəlinim olaydı. Əlləri qızıl, böyük, küçük, yeri bilən, utancaq, mərfətli, qanacaqlı, skromlu, Allah sizi qorusun. Ay, gözəl qızım, Samir bəy də çox sadə, səmimi insandır. Çox sağ olun, Allah razı olsun, anam. Blanca Teran, Hola, Buen de Mexico. Buenas noches para ustedes los estoy. Viendo en vivo comenido un pan u un café. Armeso sus videos que nos mustera. Güle ne deyir size de başlasam. Deyir ki salam Meksika'dan. Meksika'da gününüz xeyir, akşamınız xeyir, sizi canlı izlemeye çörek ve kofe yiyirəm. Bizi gösteren videolar gözəldir. Merci. Merci, Mexico. Güli 13. Salon Güneyop. Yaxşı mısınız? Teorli bolib ketepsiz. Senden de. Yaxşıyıq. Bu yaxşı olmadı düştü. Deyir, sana bir bazı necə sen görünmürsən. Yoksa gözel görmüşsün, ha, gözel görsün. Katlar Ahmet Apa. Var oğlum. Evet, ben bu başta bütün dilleri öğrenmişim. Burada reyde yazan. Vəlili Xəzər ve Zeynab. Salamlar, akşamınız xeyir olsun, ellerim dert görmesin. Çok sağ olun, Allah var eylesin, hamınız. Manoj
Dayal, Süper B. Bunlar İbrahimov. Valla ben neçə dəfə koşulmak istemişim. Size canlı da koşulmak ama mümkün olmayıb. Allah'a şükür bugünlere kismetmiş. Ne bazı çok güzel görünürsünüz. Hemşe böyle güzel görünürsünüz. Allah sizi korusun. Sağ olun dostlar. Allah köməyiniz olsun. Bunları oxusun. Sabahları mənim səsim baxış olur. Qulovların bilirsiniz ki bunsuz təsəvvür eləmək olmur da. Allah değerli izleyiciler, oradan hamıya sant gelir. Hem sesim tutulur, hem de reylere böyle gülle kimi gelir ki ben onları dayandırıp okuyabilmem. Bak, bir tere mışkayla saklayan mışka da arada bir o spiyaj rejim deyirlerdi. Orada kesen kimi türlüyle akıra imi tapabilmem. Harada kalmıştım. Ama onu deyelim ki, bir çoxları rey yazmırken, reyli yazılım onu okumurlar. Valla inanın ki, hal-hazırda ümumi kanala 18 min dənə rəy gəlibdi. Hə, çatdıra bilmirəm. Axşam gecə oturub onun 600 dənəsini mən yazmışam. Bir 300 dənəsini yəni bir yerdə gün elə yazıbdı. Böyle yan-yana oturur telefonda, kompüterdə mən yazıram, oxuyub gün elə deyim ki, böyle bir şey yazdılar, reseptir, cavab, sual. Yəni köməkli yazırıq, ancaq 700 dənəsini yaza bildik. Amma hamı rəylərini oxuyuruq. Elə yani bütün reylere cevap yaza bilmirik. Neye göre? Çünkü elə belə təşəkkürünü bildirir, biz ona ne cevap yazaq? Yani o vaxt aparır. Bilin ki, oxuyuruz, o təşəkkürü biz de bildiririk. Yani rey yazmanıza devam edirik. Hamın reyini oxuyuruz. Eğer vacib bir rey olsa, sual versə, nəsə soruşsa, ona cevap yazırıq. Veya da ürək qov keçirik. Yani ürək qov keçmək artık o demək ki, biz artık oxuduq. Bacardıqca da yani, yenə də yazacaq. Rəyi itirdim, bak o kadar güllü tez gelir, ben okuma olmadı. Tapamadım. Bu öz həyatımın məhsuludur. Neyse, baştan okuyayım. Başka, yeni sətirdən başladı, üzülü sayı, mən neydi, yani YouTube attı da bunu yuxarı. O kadar rəy çoxaldı ki, o sığışma da artık yeni sətirdən başladı. Deməli başlayırıq. Ben Öfşə Hüseynova, salamlar Balakəndən, Güneyli xanım necəsiz? Ennura Abdullayeva, salam olsun Sibirden, sizi güzel aile kömək olsun, planlarınız Allah köməyiniz köməyiyle hayata keçirirsiniz. Yine bazı çok sadı her şeyin yerini bilen xanımsız. İşiniz uğurlu olsun, sizi çok istəyirik. Çok sağ olun, çok sağ olun dostum. Aloha Aurora yazıb ki, Aynurə xanımın adını eşidən kimi silirsiniz. Bəs siz örnek ailəydiniz. Nə oldu? Sizə araya rəqabət girdi, paxıllıq girdi. Artıq nümunəvi ailə deyilsiniz. Aloora xanım, birincisi, kiminsə ailə işinə qarışmayın. Xahiş edirik. İkincisi, Aynurə mənim bacımdır. Mən heç vaxt bacımdan küsmərəm. Eğer bunu her kim yazırsa da, yani size xahiş edelim, araya söhbət söz katmak için girmeyin bura. Eğer başka sözünüz, söhbətiniz varsa da, yani bu yemek hakkında yazabilirsiniz. Ve biz burada hiç neyse silmirik. Bütün rəylərin hamısını okuyorum. Gözü sizin de rəyinizi okudum. Okumazdım değil mi onu? Rafiq Sadıqov, akşamınız xeyir, değerli ailem, ellerinize sağlık. Elnara Eliyeva, Günel Hanım, girdə kebap pişirirsiniz, onu necə edirsiniz? Girdə balıca kebap pişirir ki, yayınlanın deyin, çöplərdə. Günel İsmailova, akşamınız xeyir, necəsiz, gözəl ailem, mən də şəhərliyəm, eşq olsun bacım. Zəmira Qurbanova, hə kızım yadıma düşdü, düşür, o kazana təzə almışdır. Hə, düşür. Hələ gün oraya indi yapsamış, bir üstündə bir saat geçir, rəy nə qədərsə də.
Vera Smagolova, Günel ne открывай, часто крышку, быстрее закип. Ne tarafıyız? Kazan ağzını tez açma diye kaynayacaktı. Ha, orada, her orada. Fahri Aliyev yazdı ki, Aloha, niye aranı qatırsın? Düz deyir. Haklıdır. Günay Məlikov. Heç kim, heç kimin ailəşinə qarışmasın. Çox fahişi. Hə də yəni, resep kanalı, resep haqqında sual verir. Qay, şey kanalı deyir ki. Təşəkkür bildirmək, siz bildirin. Bildirmişsiniz, yəni öz işinizdir. Sən bu, mən göstərirsən, mən süpürəm hazırlayayım. Görsənir də süpürəm, burada görsənir. Görsənir mi? Hə, biraz azı, az görsənir, ama görsənir. Əli Qomca mərtəf görsənir, onu görsənir burada. Əli Hüseynov, Allah işinizi avan etsin, qardaş, bacım. Günev Məlikova, hə, mən də yazdım. Fahri Aliyev, siz deyən belə sözünü salmasın bura. Zənirə Qurbanova, tam da güzel qadınlar etmək mənə şeydir. Nə mənə şeydir ki, like etmək. Parmağımız, parmağımız qırmayacaq ki. Sağ olun, Allah eləməsin. Nazirin Mərdanov, Mərdanova, salam Moskvadan izləyirəm, çox sevir sizi. Gülşən Babayev, salam günün bazım, axşamınız xeyir. Nəzifə Şükürova, salam axşamınız xeyir. Fahri Əliyev, nə bilim, Günay xanım, Mərd Məzar hər yerdə var, Mərd Məzar hər yerdə var. Vidadi Qasımov, salam axşamınız xeyir, salamlayıram sizi. Rafiq Sadiqov, mən Rafiqin xanımıyam. Mən Rafiqin xanımıyam. Hə, Rafiq Qasımov, hə, yəni xanımıyam. Hə, laf yaxşı. Günay Məlikov, bütün ailələrdə söz söhbət olur da. Ayda Qasanova, çox istərdim sizin maşını mənə hədiyə edəsiniz. Blok əladır. İnşallah ki, kimə qismət olar, o da qazanar. Uşaqlar daha çox sevinir də. Uşaq sürə bilər o maşına. Hə, uşaq üçün də onun sürəti 50-dən yuxarı olmayacaq. 45-50. Çünki o əgər onun sürəti 50-60-ı keçsə, artıq ona nömrə, prava, belə şeylər lazımdır. Onun sürəti məhdud olacaq. 35-40-50, belə bu formada. Hətta parklarda da istifadə eləmək olar axtan verir. Sonra Fahri Əliyev, düzdür Günay xanım. Bax, bunu oxuyuram. Aloha xanım, ay Aloha xanım, Aura. Çox kobud sözlər yazırsınız. Əgər qadınsızsa da bir qadınınıza yaraşmırsınız o sözləri yazmaq. Yazırsınız ki, Günayın əli çox kobuddur. Yeməkləri kobud pişirir. Profesional deyilsiniz. Sadəcə pul qazanmaq üçün güz bəlalə pişirirsiniz. Aynura nəinki küstüz. Aynura nəinki küstüz. Qısqanınız onu. Aynura sizdə gözəl və təmiz hazırlayır. Allah bazımın canını sağ verəsin. Mən də istəyirəm ki, o məndən bizdən daha gözəl pişirsin. Bizdən daha yaxşı pişirsin. Bizdən daha çox abunəsi olsun. Daha çox iləri geçsin. Amma sizə dəxlisi yoxdur onun, xanım. Bir də belə nə yazsa, sizi bloklayacaq, bax, biləsiniz. Bəhruz Kərimov. Salam, gözəl insanlar. Sizi gördüm, çox şad oldum. Akif Umarov. Pulum hələ bişməyib. Yox, hələ. Hələ orada. Zəhra da gözləyir burada. Nadejda Ayvazova. Gürcistanın Sadıqlı kəndindən salamlar. Sizi həmişə izləyirik. Nazifə Şükürova, biz sizi Rusiyadan izləyirik. Var olun, hamınıza təşəkkür edin, dostlar. Ax, nədir bu? Gülşən Babayeva, Zəhra balamız necədir? Zəhra, cavab ver. Yaxşı, davam edin.
Rafiq Sadıqov, Zabratdan yazıram. Sizi çox sevirəm. Çox sağ olun, Allah kömək. Seymur Xəlilov, qaqa, mənim sualıma cavab vermədin. Axı, bax. Axı, bacı, nə? Hə? Bacı. Qaqa, mənim sualıma cavab vermədi, axı, bacım. Yəni, nəsə sual verirdi. Yox, sual olanlar cavablandırır. Yəni, qeyd elədim ki, kim bir təşəkkür edir, mən onu tərzdən təşəkkür edirəm demir. Yəni, bax da falan. Bir-iki təşəkkür eləmiş kim var da, yəni, içimizdə deyilik. Amma sualların hamısını oxuyuruq. Buradan bütün xanımlarımıza bu bir söz deyin. Dostlar. Bax, bunun nədir? Qonşuyuq, aramızda yaxşıdır. O xanım payalıqdır. Amma çox yaxşı bir... Hə, oğlum, şimdi bilməyən xanımlar var. Hə, çox yaxşı bir şey. Çox qənaətçil bir şeydir. Şampun qabıqlar, qabıqların üçün. Suna basan kimi bir damcı belə çıxır, yəni çox qənaət edir. Bir qabıq olursunuz, bir ay gelir bu, o şey. Həm çox səliqəlidir, belə. Yaxına görsəz. Çox gözəldir. Hamınıza Allah tövsiyə edirəm, çox yaxşıdır. Aytən Quliyeva, axşamınız xeyir olsun, gözəl ailə, sizi çox bəyənirik. Allah özünüzü bol yaxşı edəkəm. Maşallah, nə yaxşı ailədir. Gülşən Babayeva, Xaçmazdan salamla. Əli Hüseynov, Simeldəyəm. Simeldəyəm, deyə sizə baxıram. Çox sağ olun. Allah, işiniz avan deyəsin. Nazifə Şükürov, anaya salamlar, aleykum salam. Fahı Əliyev, aloha, kör tutduğunu kim tutmuşsan, bu ailə, ailəni buraxmırsan da fikir vermir. Sizi görmək çox istəyirəm. İnşallah Allah'ın, Allah qismət eləsə görüşərik. O gün bazara getmişik, bir 20 dənə, 30 dənə izləyicimizdən demək olaraq görüşdük. Nə ana izləyicimizdik, nə arası bir... İki dənə kofta da dalmağa gitmişdi, səhər getdi, axşam gəlmiş. Köməklər olsun. Allah razı olsun hamısından. Bundan hamısına salam söyləyik, kimdən görüşmüşsə də. Nazirin Mərdanov, salam Moskvadan izləyirəm sizi, çox sevirik sizi. Mahniyar Aliyev, Günel xanım düşürür, yoldaşı nəsə düzəldir. Sonra oturub deyir, kula-kula balalarına yeyib içmək nə gözəldir. Xoşbaxt olun, əzizlərim. Siz bizdə gəzməyə Zakatala Balakənə gedin. İnşallah bu il gedə bilmədik. Çox istəyirik ki, gedək orada Şəki gedək, Zakatalaya gedək, Balakənə gedək. Bu illər heç rəhanda bilməyik. Mən heç vaxt dostlar, getdiyim ən uzaq yer olubdur Gedəbək, Gəncə. Ondan sonra bir də gəlmişəm Bakıya yaşamaq üçün bura. Mən heç bir bölgələrimizin heç bir yanını görməmişəm. Aytan Quliyeva, baxın, insanlar həmişə var fikir verməyin, necə ki vermirsiniz. Zamirə Qulumova, nə gözəl Üzbekistandan çoxlu salamlar, sevgilər. Allah var eləsin. İnternet zəifdir. Aynurə Əliyeva, paxıllıq deyil, efir insanları olduğu üçün hamıya maraqlıdır. Günel xanım, sizi görmək istəyirəm. Buyurun. Nazifə Şükürova, Günel xanım siz. Gözümüzdə yeriniz var, dostlar. Günay Məlikova, elə yazırı dastandır, elə il yazdıqda güya bir bu iç... İşyaldır, heç bir qohumu... İdealdır, heç bir qohumu ilə... Yanım, yaman dörək. Hə, deyək ki, elə yazırıq, güya ki, həmən yazan deyək ki, heç bir qohumundan arası dəyəmir olur. Heç nə olmaz, deyir də o deyək. Allah kömək olsun. İslam Ağayev, aşağımız xeyir dəyərli ailə. Zöhrə yaxşı da, quzum, mən oxuyla bax. Vay, məllim edəcəm səni qoydur. Böyükə danışanda kisə danışmaz. Çox süçdüm mən. Bir də verim, kompot verim. O, nə birdən süçdüm, nə süçdüm? Kompot. Boğaz getdir, sabah qalmış, hər bir kompot. Mən. Sağda verim. Fahri Əliyev, Azərbaycanla gələndə sizə
qonaq gələcəm. Gəl. Buyur gəl. Emrah Emrah Aydın. Yoxsa yaxşı. Sən. Əllərinə sağlıq, çox gözəl görünür. Zamirə Qulumova Uzbeklər çox seviyor Azərbaycan, Türkiyə. Ni qardaşlarımız çox sağ olun. Xəlal Süleymanova, Günay Tümen'dən salamlar. Fahri Əliyev, hə valla. Bir sütdən çıxmış ağ qaşıqdır. Yaxşı səhər. Səhər eləmədən, tamam, bazan yəbə. İslam ağayı, bəh bəh. Yox. Bəh bəh, şah pulov sevdiyim. Buyurun, gəlin. Gəlin. Günay Məlikova. Əleyküm salam bazım, tümənindən də tümənə xəyalə yer. Bu arada blogdan yadıma bir şey düşdü, dəyəli izləyəcək, yaxşı. Dəyəli izləyəcək, bir çoxları yazır ki, ne inirsiniz o, gedib o küçədə, küçələri süpürən xanımlara nəsə verirsiniz, verirsiniz. Ən yaxşı olanı qozalar evinə apar. Vallahi, billahi, biz il yarımdır ki, qozalar evinə yəni, əlaqə yarada bilmirik. Necə yarada bilmirik? Yəni, qəbul eləmirlər. Deyirlər ki, devlətimiz hər şeyi verir. Ehtiyac yoxdur, nəsə gətirməyə. Biz də bizim planımızda belə idi ki, iki dənə yekə qazan az pişirək, toy qazanımız. Qəşək olaraq, bıraq, sütfür açaq, böyük. Bunlara yemək verək. Yəni, bir xeyriyə iş görək. Amma qəbul eləmirlər. Deyirlər ki, yəni, bura ehtiyac yoxdur. Devlət hər şeyi təmin edir. Yəni, o, bəzi izləyicilərimizin rəyinə cavab olaraq, bax, belə canını bildirirəm. Nazifə Şükürova, Allah sizi bən nəzərdən qorusun. Ali Tərhan, salam, Günel hanım, əllərin dərd görməsin, maşallah. Günel Zeynalova, salam, əzəsiz gözəl insanlar. Günara Ələkbərova, süpersiz, həmişə sizi izləyirəm. Fəxir Əliyev, bizdən də bugün plov bişiriblər, ləvəngi ilə. Özəm, deyiniz ləvəngi ilə olmaz, yəsəm, ləvəngi ilə olurmuş. Kim deyir olmaz? Bir çoxlar yazı ki, ləvəngi hara, plov hara. Əslində, o zonada ləvəngi ilə pişirlər, da plov? Əsəm, kim dedi, kim olmaz? Yönlərdə çox ölümə yazı bunlar bir şey, ləvəngi hara, plov hara. Yox, ləvəngi ilə plovdur sən, yəni səhv salırsan. Ləvəngisiz plov olmur. Nədə ləvəngisiz? Ləvəngi ilə verir plov. Bizim plov ləvəngisizdir. Yəni, ona əsas olaraq yazılar ki, plov ara, ləvəngi ara. Plovun üstündə birlikin aşqarası olur, mən bu... Yox, oğuz onların yeməkidir. Onu demirə. Başqa adamlar yazılır, başqa videolarda rəyləri yazılırlar ki, sənin o hazırladığın plova. Hazırlamamışsın, ləvəngi ilə plov. Ləvəngi ilə olur da plov. Yəni, deyirəm ki... Nəsə, biz birbirimizi anlayıq bilməliyik. Yaxan, yəni deyirəm ki, biz havaqsa ləvəngili plov hara almışdıq. Mən sənə aşağı düşdüm də, mənə deyirəm ki... Biz ləvəngi hara plov hara. Ləvəngi hara plov hara. Mən onu deyirəm ki, yəni o zonada ləvəngili plov hazırlayırlar, bizim zonada ləvəngisiz hazırlayırlar, mən onu izah eləmək istəyirəm. O, kız niye bilmemişim, gördüm ben. Sesim gitti benim. Kaç Azerbaycan'da sizde olardım. Ay Güney Bacı. Günay Melik olacak. Gel bacı, gel bunağımız ol. Gözümüz de yerimiz var. Zamira Gulomova. Siz Kare Kuş'a nərədə çalışıyorsunuz, vajayı xarqın yemək yapıyorsunuz. Hə, deyək ki, siz harada işləyirsiniz, hər yemək harada. Elə burada işləyirik. Elə burada işləyirik, mən də atanabili ustasıyım. Qarabadaq. Qarabadaq, Sabirabaddan, Sabirabad rayonundan Surra kəndindən salam. Salam olsun, əllərinizə salam. Sonra Güney Məlikova, kəş Azərbaycanda siz də olan nəbəyə oxudun. Rafiq Sadiqov Bayram, bayrama gözəl rəsəblər gözləyərəm. Eviniz, ocağınız həmişə isti olsun, özləyə bərəkətli olsun.
Krazyo. Beh beh, orada olsaydım ben de yiyerdim. Elleriniz kızıl bazı. Buyurun gelin, gözüm size yerini ver. Biz sizi Rusya'nın Petrozavodski şehrinden izleyelim. Buradan Petrozavodski'da yaşayan hem yerlerimize, bütün izleyicilerimize salam söyleyelim. Aliyeva Hanım, ellerine sağlık bacı, Rostov'dan salamlayıram. Allah ailenizi korusun. Rostov'a da salam gönderelim. Cümlemizin ailesini korusun. Güner Melikova Rusya'da bütün şehirden var. Bucanlı'da. Yani bütün şehirlerden Bucanlı'da var da değil. Ha, yani. Bucanlı'da var. Günel Zeynalov, elleriniz dert görmesin. Papa Aliyev, hem ben Moskva'dan izleyirəm. Göze gördüğüm, azdım lan. Günel Melikova, ben Tümen'den. İslam Ağayev, siz hem YouTube'u hem de Instagram'da izleyelim. Çok sağ olun. Günev Zeynalova, Sabrabak'tan salamlar. Aleyküm salam. Fahri Aliyev, Günev Hanım, sizde hava çok soğuktu. Hə? Hə, onun için. Soğuktu, bu aralar. Biz kimese yazdık, ne deyersin arada? Ne? Behruz Kerimov, sizi çok sevdik, var olasınız. Günay Melikov, hə, Fahri kardeş, çok soyuqdur. Həli Hüseynov, Ramandan yazıram. Ramaniye salamlar. Günlara İbrahimova, çok üzül istəyirəm. Seyir, zevki, yeni, sizə baxmaqdan zövq alıram. Əlbəyək yazmışsın, seyir, zevki. Gemmi Parguya. Yəqin bəyək oxuduğum bu şey, rəşətli göndərim. Hər Günay xanım bizdə də bu gün çox soyuqdur. Davud Salamov. Mənim qaynanam Aybəniz xanım Şəkidən sizə salam deyir. Sizin pərəstişkarınızdır. Çox sağ olsun Aybəniz xanım, öpürəm əllərinizdən, var olun. Nazifə Şükürova, Seymur və Samir qardaşa salamlar. Aleyküm salam. Gözəl evim, Rusiya artıq soyub. Ən gec hava bizdə soyub. Hələ bugün soyuqdur. Ola yazışılır, evə bilərim. Nazifə Şükürova, demək olar ki, hər gün sizi izləyirik. Günay Məlikova başladı. Qazalı günlərimiz. Şaxtalı günlər. Əli Seynəm dadlı plov olar. Nadejda Aybazova, Gürcistanın Sadıqlı kənarı. Bunu oxuduq bayaq. Sadıqlıya da salam söyləyirik. Adil Abışov, Göyçaydan salamlar. Göyçaya salam söyləyirik. Quliyeva, Axşamız Xeyr Zəhmətkeş Ailə, Əmirhan Aydın. Türkiyədən salamlar. Şahayna Novruzova, salam, nə gözəl canını astır, necəsi Zabratdan salam. Aleyküm salam. Həvvallam. Təkrar deyib bunların hamısı. Çox təkrar gəlir. Nazifə Şükürova, bayaqdan sizin rəyinizi 10 dəfə oxumusam, amma yazısını oxumursunuz. Allah oxuyur elə, boğaz gedir, tıpanacı gözlə gedir yavaş-yavaş. Görə bilmirəm hərflərini ki. Şahverdiyevə sevilir. Sonra görə heç kim incimir. Vallahi heç kim incimirsin. Bir anlıq mənim belə bir özümüzü mənim yerimə qoyun ki, yəni burada o rəyləri oxumaq nə çətin bir şeydir. Lan boğaz tutulur. Şahverdiyevə sevilir. Gözəl ailə axşamınız xeyir. İndidən hoş olsun. Günel xanım çox gözəl ana və həyat yoldaşı. Həmişə belə olur. İlhamə Əliyevə axşamınız xeyir xanım, düğünü tökəsindən sonra heç qaynanmaz, gərək həyatda edərdiniz. Heç qaynanmaz, düğün edirdiniz. Bəx da, bəx, gün deyirsin.
Fakir Əliyev, Aloha deyəsən reklamlara çıxdı. Hə, bəyəv, Aloha, deyirəm ki, Allah bərəkət versin. Elnarı Əliyevə Allah bərəkət versin. Qarabağ Azərbaycanda burada yazılıb, Aynürə xanımdan küsmüsüz, tam səmimi deyin. Doğrudan elədir. Yenə deyirəm, xarş edirəm, ailə işlərini qarışmayın. Mən bacımdan küsməmişəm. Kim onu deyir, haradan çıxardırsınız, onu... Nə bilim, valla. Mən sözü tapaba bilmirəm bəzi insanlara. Yəqin blok elədi. Günay Məlikova, yəqin blok elədi. Allah onu, nədir onu? Heç kim blok, heç kim blok eləməyibdir, eləməmişim, yox. Getdim. Mən qazanın içinə. Fahir Əliyev, yəqin yəqin bir yabaq, deyilin qazanın içinə. Tamam, sizin verişinizi izləyirəm. Günay Əliyev. Sizləri çox sevirəm, Allah sizləri var eləsin. Nə açdın saçını? Gülüyə xanımı çox sevirəm. Nə? Çiftlər şəhərindən izləyirəm sizləri. Var olun, Allah qorusun. Bütün qəriblikdə yaşayan Azərbaycanlarınızı. Plovun əti yoxdur bacı, Elnarə Əliyevə yazıqdı. Yox, to yoxdur. Bütün şey qoymuşam, bunu fərqli bir şeydir. Valentina Simonenko. Здравствуйте, очень вкусный хлеб получился. Моя внучка сказала, вкуснее, чем в магазине, спасибо. Дерчин, мен сізін ев цюрейінің ресетіні hazırladım, pişirdim. Нәвәм Дерчин, магазиндәкі цюрейден çok-çok tatlıdır. Приятный аппетита, Валентина. И привет передаю вашему внучку, Иван. И вашим семью. Nazifə Şükürova, əla, Elvin Heydarov, axşamınız xeyir, Günel xanım, sizə salamlar göndərirəm. Hökməli kəndinin əllərinizə sağlıq. Hökməliyə salam. Sağ olun. Kəmalə Bəşirova, o, super, maraqlı, toyuq da qoyursunuz. Fəxri Əliyev, yazıq, şah blog belə olur, bacı. Mən video başlayanlar deyim, dostlar. Şahplov hazırladığım qaranın içərisinə, şabalıdın qaysının içərisinə ət də doğrayıb tökürlər. Amma bu gün mən fərqli eləmək istədim. Şahplov odur ki, onu şey kimi bükürlər, ona şahplov deyirlər də. Onun içindəkinə deyilmir ki, şahplov. Bu da... Ədə içi hər cür olur. Hə, hə, bunu da... Toyuq da qoymaz. Əslində, döşəmə plova qoyurlar, toyuğu. İndi bugün günəm... Daha bir bakı fərqli edin, değil mi? Bunu mən bugün fərqli eləmək istəyəcəyim. May görünmür. Hə, Günay Məlikov yazı ki, bu düzəyləndir. Mən də beni qədər görürəm, belə şəhplov. Emin Abdullayev yazı ki, bəhbəniş olsun sizə. Bax, bax, bax. Ətri elə gəlir oradan bəri gəlir. Həqiq. Az qalıb. O, kim yedi? Qurtlar valisi kimi azmış əmin. Şeydə deyilir, Yusuf Peygamberimizdə orada deyilir, deyir ki, bir elə acımışam deyir, bir dənə bir yekə dananın təksinə yiyər. Bizdə buna bastırma pulu deyirlər. Hə, bak, yaxşı. Hər bölgədə hər zöyə deyə bilərlər. Deyir, qırtıqalarını çağır. Zəhrəni salamlayıram, hökməlidən Elvin. Günay Məlikova, biz də buna plov 6 deyilir. 6? Fəxir Əli, bu ona yazıqdır bu heç. Mən getdim. Fəxir Əliyevi, gecəniz xeyirə qalsın, mən getdim plov yeməyə. Xeyirə qaç. 614 nəfər canlıdır. Bu arada bir an baxaq, onu qeyd edim, itməsin. Görək, abunə nə vəziyyətlərdir? Maşallah, sağ olun, dəyəli izləyicilər. 495.834. Bir şey qalmayıbdır. Ən azından 496-dən çatdıraq bunu. 834-ü bitirək. Amma nədən sonra o deyir ya, abunə, sonra o abunə baxmırlar bəzilər. Yəni, bax, da olma, işdə olma, da olma. Hamını başa düşməyə lazımdır. Əlbəttək.
Günay Mərgü Vəzgin əsasən qışda qaşqaldak qoyurlar, lənkəranlılar plova. Olar. Ben çok qaşqaldak bunu. Gözəl evim yazıb ki, qəşəng pomidor turşusuyla yeyəsən. Gəl. Sabir Bədal yazıb ki, mən sizə sizi salamlayıram zirədən. Vəfa, sizin hər işiniz ona görə gözəl alınır ki, siz ikiniz də qoçaqsınız. Yəni, bir-birinizi tanımlayırsınız. Allah, siz, Allah saxlasın övrətlərinizi. Çox sağ olun. Çox sağ olun. Gəl, oturun. New York'dan salamlar. Aleyküm salam. Fatime yazıbdır. Doğru. Birbirine yazılırlar. Birbirine yazışırlar. Birbirine yazışırlar. Xəzər Sərdarov. Xəzər Sərdarov. Kim kimdən küsürüdür? Neyiniz siz valla? Özləri bilər. Düz deyir. Nəzrin Talibov. Nənəm söyləyər ki, siz çox səliqəlisiniz. Siz çox, sizi çox bəyənir. Əlasınız. Öpürəm nənənin əllərinə. Nəzrin Talibov. Əlcin Elçin Əliyev. Salam aleykum. Bir gün ayrı gözəlsiniz. Günəm bacım. Allah əlinizi qorusun. Amma amin öpürəm sizi. Günəm bacım əlinə sağlar. Allah Sami qardaşı sizi bir ömür birlikdə etsin. Amin. Allah bütün ailələri xoşbəxt eləsin. Xoşbəxt eləsin. Heç kimin ailəsini başsız qoymasın. Amin inşallah. Axşamınız xeyir nuş olsun sizə. Nuş olsun. Yeyin ördəklə dadlı olur. Ördəklə dadlı olur. Bir günə yazışır. Taxılı bir rüya. Onunla güneyəm. Çataram. Tortum işliyorum. Luza Sekel. We love your channel. Hello, thanks. Luza Sekel. Salam. Güler Məmmədova. Güler əmşə belə qalın sayda və təvəzzülkar. Elçin Əliyev başlayın. Başlayın yaşını inşallah. Allah sizin yolunuzu açıq eləsin. Amin. Sizi çox istəyirəm. Zülabatdan Arzu xanım. Şəhsa bu Arzu xanım da bizə pastayanı yazır. Navruz Fətəliyev. Gülyaz nənə sizi çox sevir. Yeməklərinizi çox bəyənir. Öpürəm Gülyaz nənələrinizdən. Nəzim Talibov. Salam nənə. Nənə deyil ki, çox siz çox sevgəlisiniz. Çox bəyənir, elasız. Öpürəm nənə. Axşamınız xeyir. Elvin Heydərov, axşamınız xeyir. Günün xanım Zəhra Haradadı. Hökmələdən sizə salamlar. Allah razı olsun. Mən niyə görmürlər deyir. Qardaşı da deyir, balacasar. Kamerada belə görsən də. Sıqqılsan sən. Doğruz Fətəliyev, Gülyaz nənə sizi çox yoxudum buna. Yoxsa oxumadın mı? Yoxudum. Deyib bizə plov elədik. Fincan plovdur. Yəni, Nailə Abbas oyaz ki, bizə də plovdur. Amma fincan plov. Plov olsun. Fincan plovu. Naibə Qafarova, sizlərə salam olsun. Günel xanım, əlim, qolum, qülyət çox gözəl reseptlər paylaşır və yeməklər istəyirsən sizə Allah ailənizi qorusun. Amin, tüm rəbzim ailəsini. Salamlar Gülün xanım, əllərinizə sağlıq, Allah ailənizi qorusun. Dəyərli izləyicilər, bilirsiniz ki, canlı yayında nəyəsə də bişirmək yəni çox çətindir. Çətindir, hə. Çəkilişlə... Məsuliyyətidir, hə. Çox məsuliyyətidir, özlər çəkilişlə olur da, bişirən vaxtı xanımlar yaxşı bilərlər ki, hətta bəy poverəmiz də var, bilirlər ki, bişirən zaman əsədə alınmır, onun başqa yenisini edirsən. Əgər, belə deyək də, bu hal-hazırdakı canlı yayıb yaxşı baxılsa, yaxşı reyting toplasa, gələn canlılarımızın birində ən güləbə özü məzum edəcəm, ən çətin bir şey bişirsin. Yəni, canlı yayında ən çətin bir şey bişirsin.
Hansı ki o böyle normalde onu pişirmek çətin olur. Adını da özünüz yazarsınız. Yani ne pişirsin, hansı canlı yanında ne pişirsiniz. New Mobile yazır ki Gəncədən Mina. Günə Zeynəb baba salam Sabirabaddan salamlar. Novruz Fətəliyev, Gülyaz nənə təkrar yenə kopyalar göndərir. Bunu da qəşəng kim bu da təkrardır. Olika. Очень захотелось такого плова. Молодцы. Спасибо вам, Алга. Привет к нам в гости. Бом Мурод Жомбаев. Качан пишады ош. Şimdi pişerdi, pişerdi. Kaçan pişerdi hoş. Mirzayev, salam Samir Bey, Günün Hanım da salamlayıram. Mingəçevir'den Arzu. Aleyküm salam, Mingəçevir'e salamlar. Salam olsun Arzu. Selmas Şentürkmen, ellerinize sağlık. Müssü, salam, akşamınız xeyir olsun. HTG Azərbaycan Gülçək göndərib, çox sağ olun. Bənövşə Hüseynova, Gülyaz nənə bəsdə işdik. Təkrə göndərir. Elə yazdı, gəl xətrinə dəyəsin, insan xətrinə görsün. Eyvaz ağa, yavaşanımız xeyir günü, bazılıq sağlıq, qardaş, gözəl ailə. Güney Mələk öbəsinin hələ gözləyirəm pişməyi. Can, az qalmış. Mən də gözləyirəm. Səhərə deyəndə də gözləyirəm. Səhərə topu çıxar, tərbətmə, şöyə çıxacaq indi oradan topu. Doğruldu, bir dəyəli izləyəcəm. Biraz incələ bilərəm. Mən oxuyum. Mən oxuyum. Sən bir şeydi, pürün çıxardın mı? Yaxşı olar mı? Ha, çıxar. Mən bilirsən sən. Oğa zəhərəm. Gəl otur. Həmək. Niyə bunu izlədim yenə? Adın da oxu. Məlahat Batoğlu. Mən həmişə sizi izləyirəm, çox bəyənirəm sizi. Çox sağ olun, var olun. Nə oxuyam varın? Minna Spagnuola. Chia come state? Minna. Engel Özbekistan xalqından, Azərbaycan xalqından salamlar. Aleyküm salam. Məcid Hüseynov, sizi çox sevirik. Cəmalə Rüstamova, salam, axşamınız xeyir, gözəl ailə, nümunəvi ailə. Yaxşı. New Mobile, mən 7-ci sinifdə oxuyuram. Yaxşı ki, varsınız. Babayeva Almaz, Aynürə Samir Cütlüyü sizi Sumqayt'da, Aynürə. Aynürə bazımdır mənim, Güneyəlidir. Cütlüyü sizi Sumqayt'dan uzaq doğrusu salamlayıram, göndərirəm, salam göndərirəm, əməyinizə, qəlbinizə sağlam. Sənə tökərsən bunu, kompüterin üstünü bilsin. Ceygun, salam, aleyküm sizə Rusiyadan Ussursk şəhərindən. Aleyküm, salam. Ulduz Aslanov, Mingəçevirdən sizi salamlayıram. Novruz Fətəliyev, Gülyaz nənə sizi çox sevir. Var olsun, Gülyaz nənə. Günəl Məmmədova, təkrar mahnı nəqarəti. Məhmər Abbasova, axşamınız xeyir, xoş gördük. Şəhbərov, Zülcan.
Hayat var. Kat yaylı bir kuruksuz kaşlar an. Cefar avaz öyle. Kat yaylı bir kuruksuz kaşlar an. Diğerine toyuğu şabalatından çok hoş geliyor. Cefar avaz öyle. Nadinyak я придумал, при котором очень вкусный, даже необычный блюдо, который рецепт вы только можете увидеть на этом видео. Только смогу сказать, что мы будем это приготовить из утки. Кёнел Гамбарова, Бакидан саламлар, Үрәйім Үрәкли, бір де салам. Мирзаев, Гөзел Ханым, тәкрар бір соғы. Чығардым саң. Ханым копияны көндер, әзі чығар. Gel yakından çek. Çıkardım hem kömüğü. Yok çıkardım. Hem kömüğü. Şey, çıkardım oradan. Zerkanı çıkardım. Ben çevirdim. Yavaş geçmezsin. Ay kömüğü diye. Ağız değil bu. Zerkan, Zerkan başına tutuyordu. İnşallah ki kızarıftı. İnşallah ki. Yani cemaat da görmek istemem de. Benim boğazım gitti. Ben bileğim ağrıyor tavsiye. Ben de sabah. Kömehliye geçti. Ne yaptın? Bu bileğim ağrıyor. Yok, hep onu götürmeye demedim. Git git git. Yok. Oraya bak. Evet, suya vermeye değilsin ha. Ya sen seviyorsun onu. Ben bileğim ağrıyor, elma salarım sana ağzına. Ay korkak, el yerine nasıl götürmüyorsun elini? Gel bu elma tutun. Bu bileğime hiç telefon kaldırabilirim. Gereği yok. Gereği yok mu nedir adam? Onur var yok buradan. Onu terp edebilir miyim ya? Nasıl gireyim? Nasıl kömeyim nasıl? Değil mi bir şeyin lan? Bak mısık, mısık bir şeyin lan. Yok kaşık. Yok kaldıramayacaksın. Ele ele bilmezsin sen. Mısık bir şeyin lan. Hangi kolumu ben kalladım? Çoğulda kallarız. Bunun parçasına möküm sık. Bu bir işin yok. Ne oldu? Bileğim telefonu kaldırdı. Bir işin. Aramın. Bu çok kalındı. Bunu öyle değil mi? Evde sık bile söylene kimdi. Möküm böyle şey sık. Möküm sık. Bu ne de kümeyliyim değil mi? Yemeği yok, yemeği görmese kaldırabilirim ben. Hiç yiyemezsin. Ya Allah, göster. Oy, dövdün o. Anne. Kaç. Samir. Kaç. Arta sen çıktı. Kopu görürüz şimdi. Öz besinde mi senden galiba bunu? Getirle pulu bile, orada da böyle bir şey pişirirler. Ne okşar. Hamı o süfren başında oturduğunda dangıdan şey kaşığımız da çıpırla böyle. Kemeye tıkladı önce. Yok yok çıktı. Bismillah. Ne koptu? Çıkart yürek. Süper. Bunu yandı. Su asın mı ne olur? Yok. Başlık neyi mi çekelim? Hı, var. Bundan var etkisi bak. Teşekkür ederim. Ona göre bunu dayandırıp bir tane. Hayır, görüşürüz. Burada mı açın? Estirme, değil mi? Orada esir, çok estirme. Burada mı çıkardın? Ha? 60 FPS. Yok, hiç zamanında 60 FPS koşuyor. İnternete göre koşuyor. 4K'ya şimdi kalkır bu.
Eğer internet sürat gücü de olsa 4K'da gösterebilir. Bu da böyle 640 şeyle gösterebilir. Neydi? Face'le. Ne diyor? Oturun sürede. Böyle ne diyor ya? 720-780 yok da onunla ilave tutmayı gösterebilir. Sen şeyle manajı biraz okumlarsan. Sen ne burada var ben? Mehriban Aliyeva. На русском говорит очень даже хорошо. Скажите, пожалуйста, каштан шабалыт, вы в маркет покупали или Гюней ханым сама Саморожевала. Нет, мы покупали в магазине готовый. Иногда сам тоже делаем, но если магазин продается, и ее не часто нужно бывает. Поэтому магазин покупаем. Гусейн Навруз, Вахшан, Сейдер, Инсанлар, Сенан Алиев, Салон, Медесан, Дюйон, Ханым, Видеоя, Бахырдым, Бахырам, Кир, Мазилессес. Bilseydim sizi görmek istiyordum. Yazan hanımdı, oğlumu telefonuyla yazdım. İnşallah görüşeriz, inşallah bir tane canlı izletme görüşeriz. Yayı kalktı. Gel. Gel süreye. Kafamdan güller. Ben kodamı. Əzizə Əliyeva, üzərlik yandırmaq lazımdır. E hərfinə bizləri, üzərlik zat boş şeydir, əsas ürəkdir. Allah insanın qəlbinə görə versin. Allah bu aləmi qorusun. Tamamilə doğrudur, bəliz ləzim. Gəlirsən sən? Hə, başlıq, bıraqmaq çəkin var. Başlıq, bıraqmaq var, doğru. Sen bunu pişirir sandın. Ve onu gel satıver burada. Sen bu aparatından baş çekin. Kurdarma gidelim, bu yatın başı çeksin. Gel buradan. Zerden bu yatın başı çeksin. Madır. Kusun. Sana abi koy, yapana başı çektim. Bak, yakışıldı, yakışıldı. Gel. Zerim bunu uzun atayım. Zerim. Değerli dostlar, göz hakkınızı hal edelim. Evet, gözler ben ortayasın başta. Bir yana atayak. Biraz atalım. Fotoya koy, bir tane fotoğrafı seveyim.
Yine böyle şeyi kaşıkla hamur be sağ ol. Sersene sağ ol. Benim kaşık görsünüz. Ve senin de sağ ol kaşık görsünüz. Verdi diyor da çekersen bu şeyi. Tam bir sıkıntı ve saklı kitleri çekersin. Videonun da önemli. Şu telefonuna girmiyor sen ve koyalım da izleyelim. Nerede? Telefonum işlemiş. Ne işlemiş yani? Biri de YouTube'un ben telefonum. Bu telefonum. Şöyle git onu da o sınavın. Hani şey. Nerede? Dur. Nerede? Kol mu? Nerede? Koşkan. Nerede? Az yerde koşkanı getir. Yer baktım. Getir de koşkanı. Bismillah. Çok süper ya. Asıl ham, ham blok değil mi? Evet. Ham süper. Bu telefonu da normalde ver o. Ölmesiz yok bak. Şimdi rezervlerle yok lan oğlum. Olabilsin hastada izleyicilerimiz altı blok şeyden sonra canlıdan çıksınlar. Bizi bu kadar bırakayım. İzlediğiniz için teşekkür ederim. Eşlerdir ya. Divan üstünde de işte. Teşekkür ederim. Allah razı olsun. Desteğinize göre, kömeğinize göre, baktığınıza göre. Çok sağ olun. Allah razı olsun. Herkese minnettarım gülerim. Bunu koyalım da göstereyim. Evet, tuyuğundan da kesip veriyor be. Kamerada böyle. Bunu koymuyorum da, bizim bu değil mi? Çok sağ olun. Bu çoğda kurs doğma değil mi? Yetkül kırıklığına kadar oldu. Çoğulur göz tanıp bu. Bu kırmızı, bu yaşını götür de buradan. Reklam bu, ne var mı? Yaşın. Ben gözüm bu ay sanır. Beraber olsun. Aziz Aliyev, siz de zahmet olmanızı bizlere halal edin. Halal hoşunuz olsun. Teşekkür ederim izlediğiniz için. Göz hakkınızı halal edeyim. Ahmet Kahzınzadeyev. Hoş olsun size. Bilek şu teze tez sağlamlık arz edelim. Çok sağ olun, var olun. Yaşar Həsrətli, salam Sami Bey, akşamınız xeyir. Çok güzel yemek pişirmişsiniz. Çok sağ olun, teşekkür ederim. Zahar Hüseynov, salam akşamınız xeyir. Necəsiz? Mən indi qoşuldum. Hoş olsun, çok sağ olun. Mosu 21-21 yazır. Çok güzel uploadu, var olun. Nevayen Nuşican, çok sağ olun. Eltaz Nuş olsun, çok sağ olun. Nevaya Allah süprenizi həmişə bol eləsin, çok sağ olun. Adem Mustafa... Benim arada bir boğazıma keçmir. Adem Mustafa Zade sağ olun, Nuş olsun. Ama öyle şeyler... Şafak olun.
Şahak Məhmədov, axşamınız xeyir. Axşamınız xeyir. Həsən Həsənov, salamlar Zaqataladan, Zaqataliyə salam. Yalçın Nəcəfliyev, nuş olsun, Lənkərana salamlar, salam olsun Lənkərana, Əziz Əliyev, çox sağ olun, siz sağ olun. Yaşar Həzrətli, mənim nənəm Günev xanım. Bellisimə. Bayramdır, hər gün videolarında baxır. Çox sağ olun, öpürəm nənənizin əllərinə, mənim əvəzimdə təşəkkürünü bildirin. Adil Abışov, nuş olsun, çox sağ olun. Lale Məlikov, nuş olsun, süfrəniz bərəkət olsun, çox sağ olun. Ruhit Rızayev, Ay Günev xanım, Masallıya salam deyin, salam olsun Masallıya. Elvin Hüseynov, salam axşamı seyircəsiz, nuş olsun, çox sağ olun, yaxşıya, siz yaxşı olun. Şafak Məmmədov, salam Gözəl xanım, sizi çox istəyirik. İsveçrədən salamlar, İsveçdən salamlar, salam olsun İsveçə. Nuran İsayev, salam axşamı seyir. Biz sizi Rusiyanın Nijnov şəhərindən salamlayırıq. Nuş olsun, çox sağ olun, var olun. Allah sizi qərib mütkə pənahında saxlasın. Rafael Adiyev, salam axşamı seyir. Gözəl bacım, elə əla görünür. Gəncədən salamlar, salam olsun Gəncəyə. Çox sağ olun, var olun. Durdanə Bayramovun masası. Buradan salam, salam olsun Moskviya. Adem Mustafa Zadə, gözəl insanlar, həmişə bir yerdə, çox sağ olun, amin. Bütün ailələr bir yerdə həmişə. Cəmilə Cəfərlə, nuş olsun sizə, var olun. Bütün videolarınızı izləyirəm, Yıltaz 57 yazır, çox sağ olun. Müşriqə Məmmədova, Ağdamdan salamlar, nuş olsun, salam olsun Ağdamımıza. Burada kim okudum? Deyəsən, 6 nəfər qalə çıxdım. İzləyirəm, Moskvadan süper əllərinizə salmış olsun. İlham Əskərova, təşəkkür edirəm İlham xanım, var olun. Rafael Adiyev, Bayraniyyə çəkilik etsəniz, sevinərik, baş üstə, çox sağ olun. İzrail, nuş ol. İzrail, nuş olsun. Bura nə yazır, Vəsən Rusça yazır. Özbəkistandan salam, həyat salam. İnternet etdi, dərəsindən sonra. 601. Tam o Rusça onu görüm, nə yazır. Mənim gözüm zəif görür, dostum. Çox çətinliklə görürəm. Evet, İzrail'e. Nuş olsun. Дорогие, земляки, почему-то давно вас не видела. Сегодня подписался на ваш новый канал. Выглядит все супер вкусно, здоровое. Счастья, успехов вашей замечательной семьи. Спасибо вам огромное. Айлок Самиев, Узбекистаннан салам. Алейкум салам. Кахта рахмат. Ака. Кима кляпсан. Турдана Байрамова, тойук сев... Тойук севдим үчүн бир дефа тойук чыгыртмасы бишири. Хаятыңызды тойуктан. İnşallah pişirir ama tuğuk çırtmasını salyanda böyle bir pişirmişti çölde. Bakabilirsiniz. Hazır bir 6-7 veya 8 yılın anı olur. Aytaz geldim o cevap vermediniz deyir. Vallahi bütün reylerin hamısını okul cevap verdi ama bayağı bazı reylerin hamısı itti. Yani inci meni valla 800-900 tane rey var ya burada bir deyge. Hamısını neler okuyalım bu arada. Çatdırma olmuyor. Mənim bir gözüm çok zəifdir. Samir de tərkən okuyabilmir. Əzizə Əliyevə, əziz sevdim ailənizi. Seymur Cəfərmiş olsun. Çox sağ olun. Salamlar. Belarusiyadan. Jana yazıbdı. Natalya Şirinova. Reyalovun səsi ora düşür. Ona səsini aşağı verin. Мария Заводская, Заводскиева. Мария Заводскиева.
Udovzlet slov kaybu. Başlatı cümleyi deneyelim. Ирина Микел, привет из Москвы. Хадзи Мурадов, Гюнер Базы, бир дефе кексли торт пишерсиз. Биби, әзиет сәкмисіз, әлләрді сағалық, önlüyü çıxardın, əyləşdirdin. Başla. Görsem alıp yani. Cəmilə Cəfərli, sizin əlləriniz qızıldı, halal olsun sizə. Bütün videolarınıza baxıram, sizi çox sevirəm. Indiana Eminova, Zatir Rütü Maladez, Nihat Yusibov, axşamınız xeyir olsun. Allah korusun, gəlməli sizləri, həmişə gəncədən salamlar. Vera Smagulova, Priyatna Ptita, Vurtak, Kuşayeti, Sahpititimdən, тоже захотел съемка бегут у нас. Извините за то, что мы вам это показываем, это у нас такой канал. Но вы сможете с удовольствием приезжать к нам в гости и попробовать наш азербайджанский традиционный вкусные блюда. Салам. Ахшамыз хайр, Элзан Исмаилов, ну шо сын, гюзал айла. Ruhana Ləfzayda arada nəfəs alın, cəmat baxır, açdı da. Allah nəfəs alın, yiyik. Gözəm dayanıram, yiyirəm, dayanıram, yiyirəm. Oxuyuram, yiyirəm. Əyəm, əyəm, meyvə deyəm. Brav Stars, Allah yemin ederim. Ayşe'de pişağıda yaşayırdım. Bahrom Umarov, abi salam Uzbekistan'dan size. Aleyküm salam, Katar Ahmet Ake. Çatın dağıyım. Elinize sağlık. Salam aleyküm, hoşçakalın, fukus ne plov, спасибо. Nihat Zahval, akşamınız hayırlı olsun. Gece gece düğü ağır değil. Allah gecə düyü ağır olsa da biz yatmırıq. Hələ indən sonra video montaj var, günəl buraları yığışdıracaq. Həyətdə çəkiliş yoxdur, çəkilişin yerini təmizləyəcək. Hələ hazırlıq görməliyik. Biz saat 5-də zədə yataq yatmayaq. Salam, sizi sevə-sevə baxıram Gəncə şəhərindən. Leyla Qüdrətli yazıqdır. Bir də Brawl Star, harada yaşayırsınız? Biz Bakıda yaşayırıq. Biz ne böyle izleyelim? Çok sağ ol deyim, bu cəmat deyim. Yekunlaşdıraq, dəyərli izləyicilər. Herkəsə minnətdarıq, çok sağ olun. Az da olsa həm söhbət olduq. Sizə Azərbaycanın gözəl təmlarından olan şarplovu başqa cür sintez, belə də sintez olan variantını göstərdik. Döşəmə plovun və şarplovun ikisinin birləşməsi. Çox gözəl dadlı da yoxlaya bilərsiniz. Bəzi izləyicilə yazmaq demək istəyirəm ki, deməsinlər ki, bu belə olmur. Yəni, olan da olur. Dəyərli dostlar, var olun. Təşəkkür edirəm hər birinizə. Göz haqqınızı halal eləyin. Gözəl sözlərə görə, dəyərli sözlərə görə. Böyüklərin əllərindən, cavanlarınızın yanaqlarından, balacalarınızın gözlərindən öpürəm. Çox sağ olun. Təşəkkür edirəm izlədiyiniz üçün. Yeni videolarda görüşmək ümidilə. Hələlik dostlar. Bəllisin bu. Oradan dayanır. Oradan dayanır. Bu başqa zürədə, oradan dayanır. Baxın orada. X var da, orada X-i bas dayanır.